Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev hər şey daxilə gəlir. O çoxlarını narahat eləyən problemli sualları canlı efirdə cavablandıracaq. Rüfət Axundov yol qaydalarını pozurmu? Yeganə Mürsəlova tıxaclara görə avtomobil idarə etməkdən imtina elədi. Aktrisa Nəzakət Məmmədova cərimesini ödəmədən niyə avtomobilini satıb? Tənqidi fikirləri ilə seçilən jurnalist İntiqam Valehoğlu da hər şey daxildə. Sonsuzluqdan əziyyət çəkən Qarabağ veteranının son durumundan həkim Elnurə Mustafayeva danışacaq. Hər şey daxil. Birazdan Xəzərdə. Ayrı düşdüm mən yanım ürəyindən. Yada salacağım size. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bilirəm ki, dünəndən hamı telefonu əlinə götürüb 404-31-15. Bizim canlı efirimizin nömrəsidir. Bugünləri çox aktual bir mövzuya toxunacaq. Əslində xoşuma gəlir sosial mövzular, amma icazə vermirlər. Hərdən birdən olurdu o. İndi özümü bənzətməyim itə. O bir var, itə sümük sad verilir. Hərdən birdən ət də verilir biri yesin. Salam mələkim. Yeni qarınçalarımız gəldi. Salam mələkim. Necəsiz? Bakılısız ha? Vay, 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 qohum əqrəbim yavaş-yavaş yığılır. Anamın anası, əslində qohum çatmır, hə? Anamın anası buradır, yaxdandı. Qohumdur da, Tori, qohumdur da, qohumdur. Anam, yəni nənəm buradır, yaxdandı, hə? Amma atam, anamın atası qalalıdır, təmiz, anamın atası. Atam da ki, Hövsanlıdır, tərtəmiz yəni. Amma mən soğan çox yemirəm. Sən Hövsan soğanda bənzədirəm, uzun balaca. Belə, uzun. Hə, dil açdı, de. Əsas odur ki, Hövsan soğanını arzuluyurlar. Əsas odur ki, baxalıdır o. Kilosu 5 baxalı. Bəli, baxalı oğlan amma. Sən. Yaman. Arzuman baxalı oğlandı. Həri. Həri, görürsən. Daha arzuman deyilsə, baxalı. Ay Allah. Dadaş, yaxşısan. İrana gedməyəcəksən daha. Sağ ol, söyləsin. Çünki hələ fikirləşirəm. Buradan bütün bizi otaylı, butaylı izləyənləri də salamlayırıq. Amma bizim WhatsApp nömrəmiz də var. Və bilin ki, bu efirimizin nömrəsidir. Dilbər zəhmət olmuş, dilən onu gətirsinə planşeti. 050-242-42-12. Bu WhatsApp nömrəsində yalnız bugünkü günün mövzusu nə əlaqədir? Bakı Nəqliyyat Agentliyindən olan təkliflərimiz, şikayətlərimiz, iradlarımız. Çünki bugünləri məşhur Sima Nura Suriyada efirimizə bağlanacaq və onun da bir balaca təklifi var. Və restoran müdürləri çox yaxın əyləşir ekrana. Çünki məhərrəmlik qurtardı.
sabahdan çaqqaçıq başlayır fotosessiya. Fotosessiya və bu günləri mən obyektiv olmaq üçün bilirsiniz ki, bir verilişdə bir müzakirə etməkdən əvvəl yəni özündə də irad tapasam. Bilirsiniz ki, bu yaxınlarda mən də Bakı Nəqliyyat Departamentindən bir balaca irad kimi bir şey bildirmişdim. Amma özüm xahiş elədim, sağ olsun Mayıs müəllim. Mənim də qanun pozğuntumu bu günləri efirdə göstərəcəyim ki, maşınım harada dayanmayıb. Çünki bunu eləmək üçün gəlir birinci özündə səhvi tapasa. Məsəl üçün, Cahid özündə səhv tapa bilmir. Mən amma o qədər onda səhv tapıram ki. Yox, mikrofonu götürmək. Ucu vaxtı reqlament. Reqlament. Yox, bildirsən, səhv olmaz axı. Mən səhv eləmirəm. Çalışıram ki, səhv eləməyim. Amma edirsən. Yox, doğrudan. O, bu sıra bax, sənin ən böyük səhvin nədir? Nə arzumana imkan verirsən, danışsın, nə dadaşa? Sən bataryon hansı firmada, onu deyişik ərdən birdən. Məndə güclü... Səndə güclüdür, inşallah onun gücünü alarıq. Allah onun gücünü bir gün alar. Belə olarsa. Gəlin, vaxtı uzadmadan, qonaqlarımız hamısı buradadır. İlk öncə istəyirəm Bakı Nəqliyyat Agentliyinin mətbuat xidməti rəhbəri Mayıs müəllim Ağayevi dəvət edeyim. Xoş gəlib Mayıs müəllim canlı efirimizə səfa gətirib. Buyursun. Gəlmiş buradan yavaş, Mayıs müəllim, keçin, əyləşin. Bugün 4 dənə bəydi, bir xanımdı. Ona görə də növbəti qonağımız Elnura xanım Mustafayeva, damı 3-cü hissədə olacaq. Yox, siz orada oturmayın. Siz burada oturun, niyə? Çünki ən çox suallar ilə bugün sizi ilə bağlı olacaq. Bəli, növbəti qonağımız isə, mən həmişə belə mövzular olanda, jurnalistikada elə bir jurnalist deyirəm ki, onun... Yəni ki, bu işdən anlayışı olsun, bu sözdə sözünün kəsəri olsun, inciməsin başqa jurnalistlər. Onlar biraz tərəddüd edirlər danışmağa, amma İntiqam Valioğlu bilirsiniz ki, o ölkə azın həm baş redaktorudur, həm də ki, illərləndir. İstər fərq etmir. Mədəniyyət, incəsənət, hətta siyasi maxımışları da var, yaxşıdır və bugünlə müzakirələrimizə qoşulacaq. Buyursun İntiqam Valioğlu. Xoş gəlib, səfa gətirib. Elnura xanım indi yoxdur. Niyə 5 dənə stulu indidən qoydunuz ki? Yox, 3-cü hissədə gələcək Elnura xanım. Nə? Aaa, Bibi də gəlir. Vay, Bibi. Bibi mənim maşınımı bilirsiniz, niyə də daha o qədər sürdü. Dünən oturub mənə bir ağız dolu biri. Maşınımı satdım, cəriməni ödəmədim. İndi cəriməni ödəmədim, Bibi görür. O adamı işdən çıxartdıracaq. 5 mad xeyrin yox, 50 mad ziyanım var. İndi sənə göstərəcək Bibi ki, Bibilər nəticə olur. İndi Mayıs müəllim o qanun pozuntusunu aşkarlayacaq. Növbəti qonağımız da dəfələrlə verilişimdə qonaq olub və bugün də qonaqdır. Rüfət Axundovu mən tanıyanda heç prodüsorla döyürüydüm. Amma hər dəfə deyirəm, Rüfət Axundov elə o vaxtdan bu yana da belə qalıb. Belə qalıb necə qalıb? Sadə qalıb. Sadə qalıb. Sağ əli sənin başı və sadəlikdə. Və bugün də sevilən ifalarını ifa edəcək. Hələ ki, ifasız gəlsin. Buyursun Rüfət Axundov sevimli müğənni. Xoş gəlib, səfa gətirib. Abaqda gül, bağda gül, bağda gül, çəmənda gül. Növbəti qonağımız isə, dedim, bəlkə ayağın altında bir qoyundan satdan kəsib, yeganənin qəbuluna düşmək olmur, ha. Vallah qəbuluna düşmək olmur. Bu qız mənim, İntiqam bəy, inanın səmiyyətimə, mən özüm şəxsən, çox müğənni var ki, onları özüm yığır, amma bəzi müğənnilər var ki, statusuna görə onları özüm yığıram. Nə mənim də statusuna görə? Məsələn üçün, xalq artistləri var, dostlarım var ki, yığıram ki, mövzu neyli, rahat olsun, belə olsun, elə olsun. Qəmər xan, bu düzdür. Yoxsa mı tərpədiblər yerində? Hə, amma yeganə maşallah efirlərə çıxması da işləri çoxdur və bu günləri də doğrudan verilişimizin qonağı da inanıram ki, onun da ifalarını sevənlər üçün bu günləri gözəl gün olacaq. Buyursun sevilən müqənni yeganə Mürsəlova. Xoş gəlib ifası ilə gəlsin, səfa gətirib.
təbriklər. Vay vay, 242-42-12 WhatsApp nömrəmiz susmur. Bax, sözə gəl, nə qədər suallar gəlib. Mayıs müəllim, bugün günümüz çox düzdür, yaxşı açılacaq, amma suallardan da boluq burada. Hər biriniz xoş gəlmiş. Əvvəla demək istəyirəm ki, tamaşaçılarımız bilsin ki, Bakı Nəqliyyat Agentliyi bir çox tanınmışların hədəfinə tuş gəlir. Əslində, biz bunu bəzən indi səmimi deyəcəyim. Biz bunu edirik ki, biraz xal toplayaq. Maşımın şəkilini mənə göstərəndə özümə deyim ki, ay Tolik, sən özün qaydanı pozmuşsan, diyalmışsan, indi birazdan göstərəcəyik onu. Amma biz bu günləri doğrudan da aktual məsələlərə toxunmaq istəyirik. Bəzi tanınmışlar ki, xalqın içində biraz yaxşı xal toplasınlar. Düzdür, bəzi şeylər var, mən tənqid edirəm. Məsəl üçün, dünənləri Sabunçu rayonunun xəstəxanasını tənqid eləmişəm. Bu da mənim vətəndaşlıq borcumdur. Mən elə gəlir ki, Sabunçu rayonunun xəstəxanası başdan ayağa bütün rəhbərlikdən tutmuş, bütün işçilər değişilməli. Çünki mən uşaqlıqda, Qaraçuxurda yaşamışam. Ora sağ gedirdim, ayağımı sındırırdılar, gəlirdim belə. Yəni, o xəstəxana çox qorxuludur və ən pis şey odur ki, o ərazidə, yəni Zabrat, Məştağa, Əzbəyov, Nərmanov, üzrüm, neftçilər, bunlardan 102-yə zəng vuranda mütləq də ki, ora aparılır. 103-ə. Ora aparırlar ki, orada lap adamı şikəst edib göndərsinlər. Allah insaf versin pis həkimlərə. Yaxşılar onsuz da yaxşıdır. Gəlin suallardan başlayaq. Çünki birinci sualları verəcəyim. Yeganə xan, birinci sizə verirəm sual. Niyə maşını sürmürsünüz Bakı şəhərində? Mən biraz sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Deyir, uman yerdən küsəllə, haqlısa məndən küsməyə. Doğrudan səhətimlə bağlı hər dəfə mənə zəng eləyəndə xanımlar gələ bilmirdim. Axır ki, gəlib çıxdım. Sən xətir və dünyalar qədər. Çox sağ ol, minnətdarım. Buradan yoldaşı da salamlayıram, oğlumu da buradan öpürəm. Ona görə gəlmirəm ki, maşını ona görə idarə etmirəm ki, biraz mən hövsələsiz adamam. Özüm sürsəm, bəlkə idarə etsəm, tıxacda qalanda nə kiməsə, nəsə artıq bir söz deyərəm və yaxud qışqıraram. Amma arxada sakitcə otururam, Allah can sağlığı versin Zakir dayı. Zakir dayı idarə eləyir deyə səsimi çıxarmıram da. Belə ancaq deyirəm ki, neçə dəqiqə qaldı efirə, nə qədər qaldıq. Ancaq onu deyə bilirəm. Yox, heç vaxt gecikmirəm. Hər zaman vaxtından bir 3 saat qabaq çıxıram Tolkeydən. Amma bəzi yollarımızda tıxaclar bizim gecikməyimiz səbəb olur. Gəlin, növbəti qonağımızı da gözlətməyəyim. Növbəti qonağımız bizim Xəzər televiziyasında yayılan və çox reytinglərdən qarşılanan Niyə serialı da var idi, bilirsiniz, düz deyirəm. Azad, nəcəb yazmamızın bir-bir hansı rollarda olub. Bir də bizdə qız qaşırtma. Dedim, heç zəng vurmayın bura. Burada niyə zəng vurum? Bunun səsini alın, mənə verin. Ay Allah, hər şeyi mən eləməliyəm. Bu belə şeylər olur canlı yayımda. Bunun səsini də almaq üçün gəri belə edeyim. Gətirdilər və verdilər ki, götür Tolik. Buyursun bizim sevilən aktrisamız və rolları ilə gündəm yaradan Nəzakət xanım Məmmədova. Xoş gəl, Nəzakət xanım. Səfa gətirib. Buyursun. Bibi, bibi, can, bibi, bollar çirçin, bibi. Bibi, bibi, can, bibi, bollar çirçin, bibi. Bibi, bibi, can, bibi, bollar çirçin, bibi. Bibi, bibi, can, bibi, can sənə qurban, bibi. Bibi, ciyərin yanması, xoş gəlmişsən. Xoş gəlmişsən. Ay, bibi, ona qanun pozğunçuluğu eləmişsən, maşını satmışsan, pozuntusu. Pozuntusu eləmişsən, maşını satanda Bakı Nəqliyyat Agentliyinin sənə verilən cərməni ödəməmişsən. Onu hardan bilirsən? Dünən danışanda işittim, çünki mən sənə dəvət edəndə oturmuşdum kafeydə yuxarıda. Mən lokatorlar, burada antenizdə mən də bilirsən, yandırdım, gördüm nədir. Necə oldu o, bibi? Açıq, əgər vaxtınız xeyir olsun, sabahınız xeyir olsun, gününüz uğurlu olsun, hamınızın, bütün xalqımın günü uğurlu olsun. Belə deyim də, Tolik, yəqin ki, özün bilirsən, mənim şirkətim var, akademiyamız var bizim. Həmi orada aktyoruq dərsləri deyilir, həmi modellik dərsləri deyilir. Və şirkətin qabağında təbii ki, yəni, deməli deyim, 28 may Puşkin. Kəsişməsidir. O şirkət siz orada arenda edib götürmüşsə, o deməkdir ki, son qabağında maşını saxlaya bilərsə, elə müqavilə yoxdur. Amma hamı saxlayır. Yox, yox, elə müqavilə edilən bir şey yoxdur ki, obyektin qabağında saxlaya bilərsə, elə bir şey yoxdur. Tamam, biz harada saxlayalım? O ujədə sizin probleminiz, onu icarəyə götürəndə biləydiniz ki, parkovkası var ya yox. Onu mayıs mənimin deyəcək necə olur? Təbii ki, yəni ki, saxlayırıq orada maşını, orada heç bir kamera yoxdur. Kamera falan yoxdur orada. Sadəcə olaraq ara sıra, yəni belə deyək də, Bakı Nəqliyyatın keyfi istəyəndə gəlir. Hə, yəni ki, gəlir, çəkir şəkilləri. Bakı Nəqliyyat o tərəfdə, doğra baxın, mən deyirəm. Salam əleyküm, necə? Mayıs mənim Bakı Nəqliyyatın mətbat xidməti rəhbəri. Gəlib çəkirsin şəkilləri, bir az da keçir, tutaq ki, kimsə gəlib də şirkətə bir qonaq kimi, ya tələbədir, kimsə maşınla gəlib, bir də görürsünüz ki, adam Allah üzü qara qalır.
Yəni ki, belə çıxır ki, sənin yanına gələn adamın cərimə. Hərdən fikirləşirəm ki, gedim bunların cərimələrini ödəyim, sonra şu çıxı kalkulatora vururam, görürəm, yox, məsələn, belə çox çıxır. Sərf eləmir. Həqiqətən yəni. Mayıs müəllim, buyurun, baxın, deyir ki, mən ofis götürmüşəm və bu ofisin qabağını mütləq də ki, mən saxlamam. Nə qədər bu qanuna ziddi və nə qədər düzdür bu? Aydındır. Təşəkkür edirəm sizə ki, vaxt ayırıb bizi də bu verilişə dəvət etdiniz. Nəzərə alsaq ki, verilişin çox böyük tamaşaçı auditoriyası var və vətəndaşlarımız üçün faydalı olan məlumatları bu platformadan çatdırmaq daha münasib olardı. Konkret olaraq, ümumi olaraq daha doğrusu mən bir şey bildirmək istəyirəm ki, bugün şəhərimizin nəqliyyat sistemində bir çox yeniliklər edilməkdədir. Bakı Nəqliyyat Agentliyi yaranan zaman Cənab Prezident tərəfindən bizim qarşımızda müəyyən tapşırıqlar qoyulub. Hansı ki, bu tapşırıqların icrası vətəndaşlara xidmət edir. Bu tapşırıqların icrası ona xidmət edir ki, Bakı Nəqliyyat Agentliyi şəhərimizdə vətəndaşlarımıza layiqli, rahat, təhlükəsiz nəqliyyat xidmətlərinin təşkilinə nail olmalıdır. Və atdığımız bütün addımlar, edilən bütün dəyişikliklərin bir çoxu ilkdir. Və ilklər də hər zaman bilirsiniz ki, cəmiyyət tərəfindən bir mənalı qarşılanmayıb. Müəyyən bir mərhələdə narazılıqlara səbəb olur. Və çox yaxşı olardı ki, bu işlərin daha səmərəli olmasında bizə məhz sizin kimi tanınmış şəxslər dəstək olsunlar. Çünki dünya ölkələrində də belə bir təcrübə var ki, tanınmış şəxslər edilən dəyişikliklər, hansı ki, cəmiyyətin xeyrinə hesablanır bu dəyişikliklər, onları dəstəkləyən müxtəlif video çaxlar, müxtəlif aksiyalarda iştirak edirlər. Konkret olaraq Nəzakət xanımla bağlı məsələyə gəldikdə isə bildirmək istəyirəm ki, Nəzakət xanım, sizin icarəyə götürdüyünüz ofisin qarşısında, yəni Puşkin və 28 Mayıs küçəsi, onun yaxınlığında çox gözəl, müasir tələblərə uyğun yeraltı avtomobil qarajı var. Söhbət Hökumət evinin qarşısındakı yeraltı avtomobil qarajından gedir. Orada düşünürəm ki, nəqliyyat vasitələrinizi saxlayıb, rahat şəkildə həm də səhər bir qədər belə deyək də fiziki idman etmiş olarsınız ona gedərkən. Çox güzəl məsləhət idi. Biz xaricə gedəndə bu qaydalara əməl edirik. Sizin dediyiniz ünvan şəhərdə nəqliyyatın intensiv hərəkət etdiyi ünvanlardan biridir. Bu günləri Nəzakət xanım orada saxlasa, mən orada saxlasam, deyək ki, onun yaxınlığındakı hansısa bir şiriniyyat dükanına şiriniyyat almaq üçün saxlasam, digərləri saxlasa, həmin ərazidən təxminən bir 5-ə yaxın müntəzəm marşrut xətti keçir. O halda sonra biz müntəzəm marşrut xəttinə, yəni ictimai nəqliyyatdan istifadə etmiş insanların haqqına girmiş oluruq. Mən bu qədər, yəni ki, sadə dildə deyimsə. Yəni, biz necə nəqliyyatda biz hərəkətlərimizi qarşılıqlı anlayış əsasında tənzimləməliyik. Ümumiyyətlə, şəhər nəqliyyatı daha çox piyadalar, daha çox ictimai nəqliyyat istifadəçiləri üçün əl çatan olmalıdır. İntiqam bəy, bax, bu günləri ən çox sosial şəbəkədə tanınmış simalar Bakı Nəqliyyat Agentliyindən şikayətçi oldular. Həmçində biri mən oldum və sonra mən izah olundu ki, çünki mən orada başa salacağım şəkili göstərəndə orada bir dayı var. Hansı ki, o dayı özünü orada stayanşik, yəni o stayanka nədir meydə Azərbaycan? Dayanacaq kimi. Parkovşik kimi, yəni dayanacaqda duran adam kimi, məsuliyyətli bir adam kimi. Biz də ona halal xoşu bir maat veririk. Amma mən izah edək ki, sən onu bir maat verməyin, o onun öz cibinə gedir, bunu devlətə adiyyə edir. Burada diyanmaq olmaz. Sizcə bu günləri doğrudan mı bu qədər problem var, yoxsa yaxşılığa doğru gedir? Yəni, şəhərimiz biraz azad olur, təmiz olur ki, insanlar vaxtı-vaxtına keçə bilsinlər yoldan. Sosial şəbəkələrdə son vaxtlar iki şeydən narazılıq var. Bir toy dəvətnamələrdir, bir də bu Bakı Nəqliyyat Agentliyinin cərimələrdir. Bu toyların yenə məhərrəmliyi, nəmin səfər ayızadı var, amma bu cərimələrdə heç məhərrəmliyi filan da olmur. O ki, qaldı bu məsələyə bir məqamı deyim, başa düşürəm yenilikdir. İnsanların öyrəşməsi, vərdiş eləməyi o qədər də rahat deyil. Amma bəzi hallarda da, məsələn, görürsünüz, kimsə düşür apteka, əczaxanaya girir 2 dəqiqə. 2 manatlıq dərman arsan, 20 manatlıq cərimə versən. Həmin dərman sənə 22 manata başa gəlir. Yəni, ondan sonra onu sifariş eləyib, 22 manata yox, 20 manata gətirsən, yenə 2 manat qabaq düşürsən. Yəni, bu kimi hallar da var. Ən qlobal problem insanların aptekin qarşısında saxlayıb və dərman almağı. Aptek və yaxud da bir üzr istəyirəm. Kimsə düşürdürsən, ya kimsə... Yox, düşürmək 5 dəqiqə var. Mən nizami, mən indi burada tərifə görə çağırmamışam, özüm liratlar deyib, burada gəlir oxuyacaq. Mən özüm nizami kinotiyatrının üzbüz Ruhi xanım dostumuzun travel şirkəti var, Liatris Travel. Ora saxlayıram maşınımı, 5 dəqiqə maşınım qalıb, nə şəkilim çəkir, nə 5 dəqiqə idi. Düşüb, mən gedib qapıda nəyə sevirib, çıxa bilirəm. Çünki çox yaxındır. Amma apteklər, buyurun, ən qlobal hamı deyir ki, mənim yoldaşım hamilədir, ya da aptekdən gedirəm, nə salım, ya da anamın ürəyə ağrıyı düşmüşəm, avarinik yandırmışam, yenə də şəkilimi çəkib. Bunun bir tənzimləmə var. Özür istəyirəm, bəzən bunları bəhanəyə çevirənlər də var, bunu danmaq olmaz.
O demək deyil, hər şey vətəndaşın dediyi kimidir. Amma əksər hallar, bir çox hallarda belə hallara rast gəlinir. Görürsünüz, 2 dəqiqə, 3 dəqiqə filan və yaxud da elə olur ki, aptekin qarşısında saxlayıb bu qəza işıqları deyirlər də, onu yandırıb düşüb 2 dəqiqəli nəsə alıb gəlirsən, sonra görürsən ki, alacağın şeyin üzərində 20 manat gəlir. Aydın da intiqam əm. İndi mən sizə bir aptek nümunəsi göstərəcəm və çox xahiş edəm ki, hər biriniz bu məsələyə bir münasibət bildirərdiniz. Heydəliyev prospekti Ağa Nemətullah küçəsinin kəsişməsində aptek var. Həmin aptek yerləşir tam avtobus dayanacağının arxasında, pavilyonun arxasında. Deyək ki, mənim başım ağrıyır və mən avtobusu dayanacağında məcbur maşını saxlamalıyam. Və bu zaman oradan keçən 1 və 13 nömrəli, 2 nömrəli müntəzəm marşrut xətti üzrə avtobuslar məcburdur mənim orada maşın saxladığıma görə. Avtobus saxlasın yolun hərəkət hissəsində, 2 hərəkət zolaqlı kənar yoldur. Orada saxlayırsa, bu o deməkdir ki, artıq avtobusun arxasınca gələn onlarla insan işə və getdiyi digər bir yerə gecikməklə gedir. Onlarla insan hansıda şəhərin müxtəlif yerlərində hər gün gecikir. Bu hallar yaradır, o gecikməni. İkincisi, oradan avtobusdan istifadə edən insanlar məcbur avtobusda yolun hərəkət hissəsindən minib düşürlər. Bu, ikinci bir problem. Mən baş ağrımdan hər halda mənim həyatı bir təhlükəm yoxdur. Gedib 200 metr oyana və yaxud da başqa bir yerə saxlayıb gəlib dərman ala bilərəm. Amma orada insanların həyatına biz birbaşa təhlükə yaradırıq ki, insanlar yolun hərəkət hissəsində. Yəni, burada problem. Biz siz ümumiyyətlə, qanunsuz parklanmaya qarşı mübarizə tədbirləri başlayanda ən birinci bu başladı. Ən belə deyək, sarı simə toxunmaq üçün. Mayıs məlim. Hamın dedi ki, mənim başım ağrıyır, hamın ürəyi bulanmağa başladı. Əslində, suallar çoxdur. Mən istəyirəm, qısa-qısa cavab verir. Tamaşaçılar həddən artıq çoxdur. Yəni, problem burada obyektlərin yerləşməsindədir. Mənim də bir iradım olacaq, deyəcəyim. Amma telefon xəttində Gülər xanım var. Hər vaxtınız xeyir, Gülər xanım. Hər vaxtınız xeyir. Xayiş edirəm, qısaca sualınızı verin, sonra telefonun dəstəyi alsın ki, cavabını alasınız. Mayıs müəllimədir sualım. Ümumiyyətlə, çox yaxşı dəyişikliklər olub nəqliyyat sahəsində. Avtobuslar çox yaxşıdır. Yalnız bir dənə bu avtobusların, bax o qırmızı avtobuslar var, onlar çox gözəl işləyir, minnətdarıq. Bir dənə 18 nömrəli avtobus bütün yayı da bizi cana gətirib. Biz də ondan çox istifadə edirik. İnanın ki, gəlmir saatlarından birdən 7-8 dənə 18 nömrəli avtobus dayanır arxada, dalba-dal. Bütün yayı onlarda 2 dənə avtobusda kondisioner işləyib, qalanları işlətməyib. Bir şofer deyir ki, bizə icazə vermirlər kondisioneri yandırmaq, benzin çox aparır. Biri deyir ki, kondisioner xarabdır. Hər gün cəmaat orada dava salır. Çox sağ olun. İndi dava sərdik, vaxtilə minnətdarım. Minnətdarım, üzr istəyirəm. Niyə? Çünki bu sualı tək bu xanıma şamil eləmək, mən sizə deyim. Dünəndən gələn mənim Instagram səhifəmə Xətai rayonunda bir tələbə yazır ki, 44 nömrəli və 60 nömrəli avtobuslar nə zaman yeni avtobuslarla əvəz olunacaq? Bu bir. Tamaşaçı yazır ki, 32 nömrəli avtobus niyə axşamlar saat 11-dən sonra işləmir? Biz qalırıq küçələrdə. 106 nömrəli avtobusun içi bərbaddır. Sürücüləri çox tərbiyəsizdir. Çünki insanlarla çox pis danışırlar. Balaxanı qəsəbəsində tamaşaçı 105 nömrəli avtobusdan şikayət yazır ki, yalnız bir avtobus bütün kəndi fırlanır. İnsanlar çox əziyyət çəkir. Avtobusun içi çox bərbat gündədir. Bax, bizim problemimiz nədir bugün? Biz şəhərin mərkəzində yaxşı şeylər bıraxmışıq. Amma biz şəhərin kənarında, məsələn, Qaraçıxur da şəhərdir, düzdür, Bakı şəhərdir. Qaraçıxur düşünmürük. Bizə nədir? Atılan bir misal var. Yəni ki, yox, onu deməyək, o efir qayıdır. Biz şəhərimizə ki, turistlər gəlir, şəhərin mərkəzini gözəlləşdirmişik. Amma biz əgər kart rejiminə keçmişiksə avtobusdan, bu bir dəfəlik keçməlidir. Necə olur ki, Balaxanda 44 nömrəli, yəni ki, Balaxanadakı avtobuslar nağdı pulla işləyir, şəhərdəki avtobuslara kartlandır. Bu bir az düz çıxmır. Niyə? Çünki o sürücü sizi də aldada bilər. Bu günləri 100 manat yox, 500 manat qazanıb, gəlib deyə bilər 100 manat qazanmışam. Bu bir. İkincisi də ki, bu sürücülər istədiyi vaxtı, istədiyi şey deyə bilər. Niyə? Kamera müşahidi yox. Onları sabah bıçaqlasalar da, siz onu görə bilməyəcəksiniz. Necə bu avtobuslarda görürsünüz? Ən apasındır ki, bizim, yəni ki, ən təhlükəli yerlər bizim bu şəhərdən qıraq kəndlərimizdə orada əsəbi adamlar olur, davı edirlər, bir də görürüz, arvada deyən hansı kişi yol vermir. Bax, məncə birinci oradan başlayıb, sonra mərkəzə keçmək lazım idi. Mən əlavə eləyim, sonra cavab verin, üzr istəyirəm. Adətən komfortlu avtobuslar daha uzaq məsafə üçün olmalıdır, düzdür. Məsələn, şəhərdən Pirallahıya işləyən avtobuslar var, mən görmüşəm, o avtobuslarda insanlar əgər gedirlərsə, bu məcburiyyətdəndir. Və o avtobuslar adətən 1 saat, 1 saat 20 dəqiqəyə gedib çıxırlar. O həmin məsafiyə də normalda Salyana gedib çıxmalıdır. Təşəkkür edirəm bu məsələyə toxunduğunuz üçün. Ümumilikdə mən marşrut xətlərlə bağlı bunu demək istəyirəm. İndi siz orada marşrut xətlərin nömrələrini sadaladınız. Mən o nömrələri daha da artıra bilərəm. Çünki bu günləri həqiqətən də Bakı ətrafı kənd və qəsəbələrdə sərnişin daşımadakı mövcud vəziyyət bizi də qanitmir. Siz əgər intiqam məmsi daha yaxşı bilərsiniz. Biz bütün çıxışlarımızda bu məsələni qeyd edirik.
bildirir ki, bu gün Bakı şəhərində istifadədə olan avtobusların 70-80% demək olar ki, yararsız avtobuslardır. İlkin mərhələdə bu bütün şəhərlərdə bu praktika var. İlkin mərhələdə şəhərin mərkəzində yenilənmə həyata keçirilir. Daha sonra qıraq kənar istiqamətlərdə bu işlər görülür. Son 3 ildə dövlət tərəfindən həyata keçirilən tədbirlər nəticəsində bilirsiniz ki, şəhər mərkəzində müntəzəm marşrut xətti üzrə avtobuslar tamamilə yenilənmişdir, kart sisteminə keçid təmin olunmuşdur və cənab prezidentin bu sahədə görülən işlərin ardıcılığını təmin etmək məqsədi ilə imzaladığı 8 avqust 2018-ci tarixli fərmanına əsasən avtobus parkının yenilənməsi məqsədi ilə Bakı Nəqliyyat Agentliyi tərəfindən 300 avtobus alınıb. Artıq həmin avtobusların 262-si ən son məlumatdır. Demək istəyirəm, xəttə deyil, şəhərimizə gətirilib, çatdırılma davam edir. Növbəti ay, yəni ki, noyabr ayında daha doğrusu, bu çatdırılma tamamilə yekunlaşacaq və həmin avtobusların artıq xəttlərə buraxılması mərhələsinə başlanılacaq. Bu da mərkəz üçün nəzərdə? Xeyr, mərkəz üçün yox. Burada ilk öncə ən əsası bizim üçün vətəndaş müraciətləri hazırda təhlil olunur. Mən elə deyə bilərəm, indi siz bir istiqaməti qeyd elədiniz. Pirallah istiqamətində, daha sonra deyək ki, Bilgə istiqamətində, Qaradağ rayonu istiqamətində, Lökbatan qəsəbəsi istiqamətində, sahil. Çünki biz hər zaman bilirsiniz, bu istiqamətlər bizə yaxını deyirik, Ələt sahil qəsəbəsi yaddan çıxır. Fikirləsə, heç vaxt oralar... Niyə, Ələt sahil biraz düzdür. Oraya Bakı ərazidir. Orada yaşayanlar da bizim sakinlərimizdir. Avtobusdan tərəfdir. Həmin istiqamətlərdə də avtobuslar veriləcək və ən əsası sizin qeyd edəliniz kartlaşma məsələsi. Kartlaşma məsələsi də ilin sonuna qədər tam olaraq yekunlaşmalıdır. Çünki kartlaşmanın təmin olunması ilə biz bir çox problemlərin həllinə bir dəfəli nail oluruq. Artıq sürücülər vətəndaşlarımızı yollarda, belə deyək də, insan gözünə baxacaqlar, 30 qəpik gözünə baxmayacaqlar. Sürücülər bir-birlərlə yarışmayacaq ki, daha çox sərnişin cəlb eləsin. Çünki o sürücü artıq normal plan sisteminə işləməyəcək, kart sisteminə işlədiyi üçün normal əmək haqqısını alacaq. Yəni, Bakubas modelini nümunə götürərək biz bütün marşrut şəbəkəsini məhz bu cür yenilmək istəyirik. Bilirsiniz, marşrut şəbəkəsi bizim uzun illərdən bəri yığılmış problemlər qalıb, ümumiyyətlə nəqliyyat sistemində. Və bizim marşrut şəbəkəmiz, hesab edin ki, bir xəstə orqanizmdir. Və bunun müalicəsi heç cür mümkün deyil. Bu, mütləq şəkildə köçürülməlidir. Və bu köçürülmə elə aparılmalıdır ki, burada insanlar bunun mənfi cəhətlərini hiss eləməsinlər. Siz fikir verirsinizsə, kart sisteminə keçid 2015-ci ilin avqustunda kart sisteminə keçid elə rahatlıqla keçdi ki, insanlar bunun mənfi, belə deyək də, təsirini hiss etmədilər. Eyni zamanda canlı orqanizm olduğu üçün bu ilə bizə deyirsinizlər, məsəl üçün, niyə 205 nömrəli marş xəttini dəyişmirik? Pis yaxşı, bu gün 205 nömrəli avtobus da xəttdə, bu avtobus var. Və bu avtobusun yerinə biz təzə avtobus gətirməliyik ki, onu xəttdən çıxardaq. Onda belə çıxır ki, hələ Azərbaycana hələ bir 300-dən artıq, bir 500 avtobus gəlməlidir, hətta çox ki, bu yavaş-yavaş deyişilsin. Dövlət tərəfindən 300 avtobus artıq gətirilib, bundan qabaq 300 avtobus gətirilmişdir Bakubasda. Eyni zamanda bu sahədə son illər yaradılmış şəffaf idarəetmə sisteminin nəticəsində dövlətin yaratdığı əlverişli biznes mühitindən istifadə edərək daşıyıcılarda maraq artıb yeni avtobusların gətirilməsinə. Neçə daşıyıcı şirkət var hazırda? Daşıyıcı şirkətlərin sayı əvvəllər daha çox idi. Artıq onların sayı 37-yə endirilib. Daşıyıcıların səbəb nədir burada? Çünki aparmaq optimallaşma işlər çərçivəsində. Qoy tamaşaçılara çox saxlamayaq, amma tamaşaçılara qabaq bir kəlmə Rüfət desin. Rüfət, bu vaxtacan Bakı Nəqliyyat Agentliyinin o gözəl kameralar var. Düşmüsən mi ora? Sözünüzü ödəmirsən vaxtında. Dəfələrlə düşmüşəm. Yəni bilirsən ki, özün qayda pozmuşsan, əlbəttə ki, bilmişəm. Sağ olsunlar. Xüsusilə olaraq dövlət yol polisləri. Və şübhələndə sizin obyektin qarşısında, sağında, solunda dayanır və o kəndin küçə yolları qısadır. Yəni, ora Bakı nəqliyyat heç vaxt gəlmir ki, məncə orada gəlməlidir. Niyə deyim? Çünki bu günləri Zabrat qəsəbəsinin gedəcəyində, bax, bizim jurnalistimiz Türkiyə Məhmədli deyir ki, böyük bir market var, o marketin arxasında böyük bir dayanacaq var. Heç kim o dayanacaqdan istifadə edilmir, saxlayır marketin qabağında, girir, alver edilir və axşam evə biz deyir, gedə bilmirik tıxaca görə. Bu hələ mərkəz dövrə, bu Zabratdadır, hansı ki bu yol, burada, bax, Azad mənim redaktorumdur, deyir, mən bir saat tıxacda qalıram orada o marketə görə. O marketin rəhbərliyi ya gərək Bakı Nəqliyyat Agentliyi 3 dənə adam göndərsin ki, gündə şaqqa-şaqa hamını çəksin, ora gəlməsinlər, alveri azalsın, ondan sonra məcbur olub orada ləğv edəsin, ora gözəl bir şeylər qoysun ki, maşınlar parkovkaya getsin. Bax, bu iş bir əzdən Bakı şəhərində fəaliyyət göstərən şarlıq evlər var, dar küçələrdə. Ən əsasdakinin şarlıq evlərinin adını demirəm. Mən orada bir toya getmək istəyirəmsə, yarım saatlik toya gedirəm, ondan onu 2 saat qabaq gedim ki, oradan keçin. Bax, müğənni gecikir, şov proqrama gecikir, evinə gedən, ora heç bir təcili yardım maşını girə bilməz. Baxmayaraq ki, o şarlıq evlərinin parkovkası var. Yox, bunlar gərək yolun qırağında saxlasınlar və orada fəaliyyət göstərən, bəli, parkovşikların şeyinə girməyək, nədir onun adı, haqqına girməyək, çörək pulu aparırlar. Amma Rüfət, sən özün də problemi yaşayırsan da bu ilə.
Amma sözünüzü Toliq deyir, pisi görməsən, yaxşını qədir bilməsən. Sözünüzü, yəni biz istəyir Moskvada, istəyir Avropa ölkələrində olanda, yəni orada çox bahadır sözünüzü və hamımız da onu rəayət edirik. Xüsus olaraq mən istəmirəm çəkim, yəni oteldə qalmışıq. Səhər durub maşını, əgər parkdan çıxarmaq üçün 50 euro məndən pul aldılar. Düzdür. Mən də şükür eləyəm. Telefon xəttində Lətifə xanımın tamaşaçımız. Hər vaxtınız xeyir olsun, Lətifə xanım. Salam Toliq müəllim. Toliq müəllim, mən salam Mayıs ağayı vədi. Buyurun. Demək, mən qızım işə gedir, şəhərdən xəyabanının yanındadır da iş yeri. Nərimanovda yaşayırıq. Nərimanovdan bir dənə marşrut ora getmir. Çox xahiş eləyərdim Mayıs müəllimlə. Mümkünsə 17 nömrə ya nəsə bir başqa marşrut Nərimanovdan gedərdi. Biz də iki marşruta pul verməzdik. Çox xahiş eləyərdim əgər bu iş alınsa, bizim xahişimizi nəzərə alsanız. Çox sağ olun, minnətdarıq Lətifə xanım. Bu sualda cavab verərsiniz. Bir də bir sual mənim çox pis oldum bu şoförlərdən. Mən bilmirəm, bu avtobus sürücülərinin özünün evladları, nəvələri varmı ya yox? 113 nömrəli avtobus Bülbülə qəsəbəsindən hər dayanacaqda saxlamır. Bax, valideyn yazıb. Əsas da məktəbə gedən uşaqlar üçün elə bilirlər yol pulu verməyəcəklər. Bax, məktəbə gedən uşaq avtobusun dalıcan qaçıb, o təkərin altında düşsə və siz gedib 5 il, 6 il, 10 il yatsaz, siz başınıza vuracaqsınız, kər saxlayaydım. Bax, o uşaq məktəbə geçir. Sonra deyirlər ki, valideynlər uşağı məktəbə qoymur. Niyə qoymur? Məncə, devlət məktəbə gedən balaca uşaqlara yol pulunu hava eləyib. Düzdürmü? Yəni, yol pulları ödəməməlidirlər. 5 yaşına qədər uşaqlar. 5 yaşına qədər, qarış 5 yaşına qədər məktəbə heç kim gedir. Yəni, qoyulan tələb odur, qanunverici tələb odur. Bir dəqiqə, mən başa düşürəm. Bilsiz, Toliq müəllim, biz icra edici qurumuq. Yox, devlət bunu bilməlidir ki, məktəbə gedən uşaq heç olmasa 5-ci, 6-cı sinifə qədər pul verməməlidir. O haradan qazansın? Bir dənə uşaq işləyir 12 yaşında. Onu tutsurlar ki, sən iş haqqında məcələni qanunlu... Ağır var 4 uşağı məktəbə gedir. Bəs o necə gündə işləyir? 30 qəpikdən ora, 30 qəpikdən bura. Bunların yeməyi də... Yəni, yenidən biz icra ediciyik. Bizə qərar verilsin ki... Qanunverici orqan olmadıqlarına görə o Mayıs Bəygilin qurumunun... Təşəbbüs göstərin jurnalist olaraq. Mayıs Bəygilin, siz göstərin də bu təşəbbüsü ki... Yenə biz icra edici qurumuq. Bizim belə bir səlahiyyətimiz yoxdur. Ya da kartlar çıxsın, məsəl üçün, uşaqlara 30 qəpik yox, 15 qəpik olsun. Ümumiyyətlə... Türkiyədə belədir, Mayıs Bəygilin. Ümumiyyətlə, kartlaşma tam yekunlaşandan sonra Allah qoysa ilin axırına ki, bütün xətlər kart sisteminə keçəcək. Ondan sonra bu ödənişlərdə şaxələndirmə olacaq. Deyək ki, səhər pik saatlarının qiyməti ayrı ola bilər və yaxud da bir aylıq ödəmə eləsən, kartın balansını artırsan, bunun üçün müəyyən güzəşlər ola bilər. Yəni, dünya təcrübəsində belə şeylər var. Yəni, bizim etdiyimiz bunlar hansısa bir yeni kəşf deyil. Bu, digər şəhərlərdə olan praktikadır ki, hansı ki, Bakı şəhərinə uyğunlaşdırıb bunu tədbiq edirik. O ki, qaldı xanım Şəhərlər Xiyabanı Nərimanov stansiyası arasında yeni xəttin açılmasına. Ümumiyyətlə demək istəyirəm ki, yeni avtobusların xəttdə buraxılması ilə yanaşı həm də optimallaşdırma işləri aparılır. Və bu optimallaşdırma işləri çərçivəsində bu istiqamətdən bizə müraciətlər bir neçə dəfə daxil olmuşdur vətəndaşlar tərəfindən. Nərimanovla Yasamal arasında əlaqələndirmə, təmin etmək üçün marşrut xətti ilə bağlı. Düşünürəm ki, o məsələyə baxılacaq. Mayıs müəllim, baxın, Türkiyədə belə bir praktika var, qısa deyim, reklamdan sonra cavab verərsiniz. Avtobuslarda bir neçə bölümlə alırlar. Məsəl üçün, o kartı alanda, əgər ora 50 TL-li yükləyirsənsə, sənə indirim olur orada. Məsələn, tələbələr üçün orada indirim var. Məsəl üçün, bizdə şəhid ailələri var ki, onlar üçün bir çox yerdə lüqotlar da, yəni onlar üçün güzəşlər var. Və bu avtobuslarda bu şəhid ailələri üçün, veteranlar üçün, qazilər üçün, bunlar məncə nizamlanmalıdır. Çünki niyə? Gündə 3 manat, deyilsin, biz onu edək. Mayıs mənim, gündə 2 manat, 3 manat məktəbə pul verib, avtobusuna girib gəlsə, bu ayda ən azı 20 dəfə gedib gəlsə, 5-6 bazar, bu 70-80 manat yalnız nəqliyyat pulu verir. Və bu elə çıxır ki, onda bu ayda görür uşağına da, onda məktəb havayı sayılmır. Onda getməyi var, qayıtmağı da var uşağına. İndi bilirsiniz, bizim özəl məktəblərimizdə avtobuslar var, amma devlət məktəblərimizdə avtobus yoxdur ki, onları aparıb gətirsin. Vallahi heç özəl məktəblərin adını demirəm, reklam olacaq, qarşısından keçmək olmur. Gəlin, biz reklama bağlanaq. Reklamlardan sonra həm zənglər çoxdur, həm də ki, burada yazılar var. Bunlar da hamısını burada sizin üçün açıqlayacaq. Buyur. Qalıb o əllərinin izləri məndə, qalıb o bal dilinin sözləri məndə. Müslüman nə bəladır çəkirəm, üzülür ümidlərim, tək əcələ göz dikirəm, bizim
çətin düzəlim. Yox heç kimin günahı, özümü yıxıldı özəlim. Əslində ayrılığı istəmirdi heç birimiz. Allahın qismətidir, açmaq olmayır gözəlim. Qalıb ol əllərinin izləri məndə. Qalıb ol bal dilinin sözləri məndə. Sənin heç yadına düşməyir bu məhəbbət indi. Qalıb o odun alovun közləri məndə. Sənin heç yadına düşməyir bu məhəbbət indi. Qalıb o odun alovun közləri məndə. Rüfətdən də doğrudan Namiq Qaraşıqlı ilə Aygün Kəzimovanın ifa etdi. İcazə aldın bu mahnıya görə? Namiq özü halını verir. Yoxsa Aygün xanım yoxsa deyir ki, Rüfət çıxdı, şüdür canım. Sən Qaraşıqlı, Qaraşıqlı çox dedim. Dedim ki, hər eytimana qarşı Namiq Qaraşıqlıdan oxuyaq. Sözləri ona aiddir, ona görə. Musiqisi də. Hal-hazırda bizim müxbirimiz Aysel 28 may metrosu yaxınlığındadır və oradan canlı bağlama var. Yazılır Bakı busun. Ay, sağ ol, Bakı busdadır. Aysel, hər vaxtın xeyir olsun. Maşallah, görsənə qəşən. Sabahınız xeyr, kolik sizi və qonaqlarınızı salamlayıram. Bakı bustasan hal-hazırda? Bəli, bəli, Bakı bustayam. Yanımda da Bakı busun sürücüsü var. Xoş gördük sizi. Adınız nədir? Elnur Əliyev. Elnur bəy, ümumiyyətlə, bugünkü Bakı Nəqliyyat Agentliyinin bu şəraitindən və bu avtobuslardan, ümumiyyətlə, nə deyə bilərsiniz? Bugünkü nəqliyyat çox yaxşıdır. Yəni, bu az vaxt dərzində çox işlər görüb Bakı Nəqliyyat Agentliyi. Hal-hazırda yaxşı, yaşlılığa doğru da gedir. Sual verir ki, Aysel, bu tıxacların aradan götürülməsi ilə bağlı görünən işlər, sərnişinlərin ürəyi cəmidir ki, yəni avtobus vaxtı-vaxtında dayanacaqlara çatır, insanları götürüb və mənzillərinə çatdırır. Ümumiyyətlə, sərnişinlər ürəyincədirmi? Avtobuslar vaxtı-vaxtında dayanacaqda olur? Bəli, vaxtı-vaxtında çıxdığım vaxtına ərzində gedirik, çatırıq, yəni yubanmırıq da ərzində, min düşümüzü eləyirik, hərəkimizə davam eləyirik. Yəni, yolda biz vaxt uzatmırıq, o özəl marşlar kimi ki, bir interval olsaq 5 dəqiqə, adam çox olsun. Yəni, biz dayanacağa girik, hər dayanacaqları dayanırıq metro kimi. Düşəni çürdürük, mindiririk, davam eləyirik. Təşəkkür edirik. Aysel, biz istəyirik ki, sən Bakı busdan düşəsən və gedəsən taksi sürücülərinin yanına ki, görürük ki, onlar hər hansı bir taksi sürücünə yaxınlaş və onun da istəyirik məlumat alaq ondan. Yaxşı, hələlik. Mayıs mənim, çox burada... Gəl, mən sizə bir dənə bir şey deyim də. 600-dən çox SMS gəlib. Bu SMS-lərdə ki, marşrut xətlərinin nömrələri olacaq. Bunları həm efirdə sadalamaqla vaxt gedəcək, ancaq elə marşrut xətlərlə danışmalı olacaq. Yəni, konkret... Siz bütün bu rəqəmləri verin bizə. Çünki dediyim kimi, bizdə hazırda vətəndaş müraciətləri təhlil olunmaqdadır. Görək sizin efirə müraciət edənlər hansı xətlərdən narazıdır, onları hansı məsələlər narahat edir və onları ümumilikdə bir siyahı şəkildə bizə təqdim edin və o məsələlərdə təhlillərimizə əlavə olunsun. Bir tamaşaçımız yazıb ki, 141 qaynar xəttimizə zəng vurub və şikayət etdi. Mənlə xanım telefonla elə danışdı ki, deyir ki, yəni elə danışdı, pis danışığını demir. Xanım deyir ki, sıxlıq olanda marşrut xəttlərində değişiklik olması normaldır. Necə? Yəni, mən bugün çıxıram, dayanacaqda deyənirəm ki, buradan minib geçəyəm Nərimanova. Bu Nərimanova gedmir, bu Əzbəyova gedir və bundan nə xəbərlər bunun haqqında məlumat verir? Nə qədər düzgündür bu məlumat? Yox, indi bu məsələni biz araşdırmalıq görə hansı səbəbdən bu söhbət olub, yəni bu danışıq olub. Ümumiyyətlə, yolda sıxlıq varsa avtobusların gecikməsi
yəni mütləqdir ki, o gecikəcək. Bilirsiniz? Amma istiqamət dəyişilməsi ilə bağlı əvvəlcədən məlumat verilir. Hər hansı bir tədbirlər zamanı, yolda deyək ki, hansısa bir hadisə baş veribsə və yaxud da yolda deyək ki, hər hansı bir qazıntı işləri fövqəladə bir hal baş veribsə, o zaman biz əvvəlcədən onu sosial şəbəkə üzərindən ən azından məlumatlandırma həyata keçiririk. Yenə indi bu konkret məsələ araşdırılmalıdır. Həmin xanımın darus tamaşaçının nömrəsini də bizə təqdim edəsiz ki, o məsələni araşdıraq görək məsələ nə yerdədir? Tarix bəy, çox üzr istəyirəm, bir aktual məsələ var. Biz avtobusların nə bilim təzədir, köhnədir, bundan danışdıq. Amma son baş verən qəzalarda, avtobus qəzalarında araşdırmalardan sonra əksər hallarda bəlli olur ki, o sürücülərin kateqoriyaları olmur. Ən yaralı yerimizdir. Bu, ən xüsusi bir problemdir. Ən yaralı yerimizdir, bəli. Yeni avtobuslar gətiriləcək, tamam, aydındır, bu çox yaxşıdır filan. Amma o yenə də sürücü olmayan və yaxud da kateqoriyası olmayan şəxslərə veriləcəksə, yəni nəticə yenə İcazə verməm məsələyə aydınlıq gətirim. 2015-ci ildə Bakubas avtobusları dünyanın ən tanınmış istehsalçı şirkəti olan Iveco-dan alınanda biz sürücüləri Iveco-dan almadıq. Sürücülər bizim vətəndaşlar idi. Və həmin sürücülər hansı ki əvvəllər digər xətlərdə sürücü kimi fəaliyyət göstərirdilər. Bu günlər təəssüf ki, özəl daşıyıcılarda çalışan sürücülərin işə götürülməsi prosesinə Bakı Nəqliyyat Agentliyi qanunverici görə hər hansı müdaxilə edə bilmir. Və elə dünənləri biz bu elanı təkrar verdik. Bir daha sizin efir vasitəsilə mən bu elanı vermək istəyirəm. Bilirsiniz, dövlət avtobus gətirir, infrastruktur yaradılır. Sonda bu xidməti göstərən kimdir? Sürücü. Bəli. Onların peşəkarlıq səviyyəsi mütləq vacib bir məsələdir. Və mən bir daha sizin efir vasitəsilə icazə verirsiniz, elan edərdim ki, Bakubus MMC-yə müraciət edə bilərlər. Müvafiq sənədləri olanlar, kateqoriyaları olanlar. Yeni avtobuslara, yəni sürücüyə çox ciddi ehtiyacımız var. Çünki söhbət 300 avtobusdan gedir. 300 avtobusa ən azı bir 750 nəfər sürücüyə ehtiyacımız var. Bu iş yerlərinin bəli, çoxalmasını... Ümumiyyətlə, kart sisteminə keçid, dəhşətli də, yəni böyük bir miqyasda yeni iş yerlərinin yaranması deməkdir. Təxminən 4500-5000 nəfərin işdən təmin olunması deməkdir. Maşallah. Kart sisteminə keçid artıq sənədsiz sürücülərin kənarlaşdırılması deməkdir. Amma İsmail, bugünkü günü xaricdən gələn bütün maşınlarda bir sürət əngəllənməsi var. Bəli. 120-dən yuxarı sürülə bilmir. Olar mı ki, bu Bakubus avtobuslarında və ya heç Bakubus avtobusu deyil, köynə avtobuslardır. Bunlara bir GPS qoyulsun ya da bunlara baxın bir şey qoyulsun ki, bunlar 100-dən artıq sürməsin. Çünki bunlar insan daşıyırlar və mən düşünürəm ki, necə ki bu günləri polislər, polisin çoxusu bu günləri psixoloq olmalıdır. Niyə? Çünki bu günləri polisə gəlib şikayət edən insan, təsəvvür evdə arvadını bıçaqlayıb, öldürüb gələn, özünü təhvil verən insan ki, gəlmişəm, arvadımı öldürmüşəm, o adamın psixik pozğunluğu var da, orada söyüş də söyə bilər, amma polis təmkinli olmasa, onu gəlir orada ya basıb döyüsün, amma ya da təmkinli ona qulaq assın. Bu günləri bəzi hallarda Bakı Nəqliyyat Agentliyinin əməkdaşları, vətəndaşlarla çox kobud davranırlar. Mən başa düşürəm, biz daşdan dəmirdən deyirik. Amma onlar tək o şəkil çəkənlərə söhbət gedmir. Təbii ki, o şəkil çəkən gəlib söyürlər, təhqirlə, o da məcburdur. Desin ki, nə olsun mən burada işləyirəm, mən də bir kişinin oğluyum. Amma bu avtobus sürücülərinin çox vaxtı videoları çıxır ki, bunlar sərnişinlərlə bilə-bilə ki, bu maşının içində video quraşdırılıb, yəni qurğu var, çəkir. Bunlar bilə-bilə vətəndaşla kobud danışırlar. Bax, buna görə bəlkə işə götürəndə birinci onun ailə durumunu öyrənmək lazımdır ki, bunun borcu yoxdur mu? Deyirəm, yenə siz təkrar sual verirsiniz. Bakı Nəqliyyat Agentliyinin əməkdaşları deyir onlar. Yox, qırmızı əzləri, bu, Bakı Nəqliyyat. Yox, qırmızı Bakı Nəqliyyat Agentliyi məxsus Bakubas MMC-nin avtobuslarında belə hal ümumiyyətlə rastlanmayıb. Aha, rastlanmayıb. Sürücü sənişi münasibətlərin pozulması sürücülərin kobudluğu səbəbindən digər bütün xətlərdə olub. Amma bugünə qədər, yəni mənə şəxsən belə bir müraciət daxil olmayıb ki, Bakubas MMC-nin sürücüləri tərəfindən belə bir hal olsun. Olduğu halda sosial şəbəkədə belə bir hal olarsa, rastlaşarıqsa və yaxud da çağrı mərkəzində belə bir hal daxil olarsa, təbii həmin sürücü barəsində tədbir görüləcək. Bəs bunlar sizin tabiriyiniz açan keçici bütün özəllər? Bəs ona görə mən deyirəm, yeni avtobuslar gətirilir, xəttə buraxılır, buraxılacaq daha doğrusu, kart sisteminə keçid olacaq. Bu kart sisteminə keçid, yeni xəttə avtobusdan buraxılması bütün bu sadalanan problemlər ki var, sizi və bizi ciddi narahat edir. Onlar hamısı aradan qalxacaq. Bunlar artıq müvəqqəti belə deyək də çox az günlər qalıb ki, bu çətinliklər hal-hazırda biz Aysel'i görürük canlı yayımda. Bax, Aysel, harada dayanmışsan, dayanacaqdı və orada bir taksi sürücüsü dayanıb. Elə 28 may metro stansiyasının yaxınlığındayıq, Bakubas ətrafında taksi sürücüsünün yanındayıq. Sualınızı ünvanlayın, toyuq. Sualım budur ki, əvvəla bir taksi sürücüsündən soruşaq ki, onun taksi sürmək nişanına görə icazəsi var mı? Yəni, lisensiyası var mı ki, onun ki, fərqlənmə nişanı? Sabahınız xeyir olsun. Sualımız belədir ki, sizin burada dayanmaq üçün, yəni lisensiyanız var mı, yəni icazəniz?
Var. Lisensiya alırıq, bəli. Bəli. Bakubas yaxınlığında, yəni məsafələr yaxındır, onların ərazisində biz girmirik. Onlar üçün cızıq çəkilirdi, biz onların ərazisində girmirik. Yəni bacardığımız qədər 20-25 metr onlardan aralı dayanırıq. Onların qarşısında dayanırıq, arxasına belə yer ayrılır, bir nəqliyyat üçün yer ayrılır bizə. Bizə bir sualım var, Aysel. Sualımı ver ki, bu günləri bax, tıxacların yaranmaması üçün Bakı Nəqliyyat Agentliyi yaratdığı bu şəraitdən razıdırmı ki, taksilərin hər yerdə, istəyən yerdə yox, özlərinə ayrılmış yerdə dayansın? Bunlar razıdırlarmı? Ümumiyyətlə soruşum sizdən, bugün Bakı Nəqliyyat Agentliyinin yaratdığı şəraitdən razısınızmı? Yəni, tıxacların qarşısını almaq üçün apardıqları bəli, bu tədbirlər? Bəli, çox razıyıq. Yəni, ötən günlərə baxan yerdə, illərə baxan yerdə bugünkü günə çox qəşəng işləyirlər. Yəni, gördüyünüz kimi, ikinci riyadda heç bir maşın dayanmır, icazə verilmir. Dərhal tədbir görürlər onların qarşısında. Yəni, icazə olunmadan heç bir yerdə saxlaya bilinmir? Yox, saxlaya bilinmir indi. Yəni, saxlayırsan cərimə gəlir. İndi klientlər də bizi başa düşür. Onları başa salıq ki, onları əl-eləndə götürə bilirik. Yanları düşürdəndən onları başa salıq ki, burada olmaz. Yəni, 5 metrə, 10 metrədən bir problem olmaz inşallah. Çox sağ olsun Aysel, minnətdaram Aysel'ə. Çox sağ olsun. Deməli, Mayıs bəyim, görürsün, bəzi taksi sürücüləri razıdır. Amma bəziləri narazıdırlar. Bu narazı olanlar kimlərdir? Narazı olanlar da zaman keçdikcə artıq yaradılmış şəraitdən yəni şahidi olub onlar da razılığını bildirəcəklər. Gəlin belə deyək də, bu gün bizdən kimlər narazıdır? Əsasən nəqliyyat vasitəsi olanlar, yəni avtomobili olanlar. Çünki cərimə ümumiyyətlə yaxşı bir şey deyil. Yəni insanın belə deyək də, nə pisliyi eləsən onun puluna dəymək ilə. Cərimə isə pula dəymək deməkdir. Bu insanın cərimə ilə bir pul apardın, atdın belə bəli. Söylət pulladın. Ona görə təbii o bizdən narazı qalacaq. Amma gəlin bizdən narazı olanların statistikasına baxaq və razı olanların statistikasına baxaq. Bu günlər bizdən dediyim kimi narazıdır yalnız avtomobil sahibləri. Hansı ki onların sahibi Bakı şəhəri üzrə belə deyək 600 min haradasa nəqliyyat vasitəsi rəsmi qeydiyyatdadır bizdə şəhər üzrə, Bakı şəhəri üzrə. Onlardan bir 200 mini çıxaq, aktiv nəqliyyat vasitələri arasında bir 450 min ədəd arasında dəyişir. Və onların da hamısı cərimə olunmayıb. Onların bir, yəni, ucdan tutma bütün hamısı sürücüyə cərimə olunmayıb ki, onların müəyyən bir qismi. Hamısını cərimə eləmək istəyir. Ümumiyyətlə, yəni, bir qismi cərimə olunub. Və bizdən razı olanlar... Şəkillərim hazırdır, maşınımın şəkili. Bizdən razı olanlar kimlərdir? İctimai nəqliyyatdan istifadə edənlər. Hansı ki, onların sayı gün ərzində 2 milyon 200 min insan ictimai nəqliyyatdan istifadə edir. Bu gün bizdən o vətəndaşlar razıdır ki, onlar səki ilə piyada gedəndə və yaxud da uşaq arabası ilə gedəndə, əl arabası ilə gedəndə hər hansı bir maniyyə rastlaşmadan, təbii ki, orada səkidə heç kim saxlamayıbsa. Bəli, mən saxlamışam, yox. Həqiqətlə bilirlər. Və mən özüm, buyurun. Sözü mən deyim, Mayıs müəllimə, yəni bayaqları sən dedin, açıqı mən onu demək istirdim, sən məni belə deyim. Aha, ödəmişsən. Qabaqladın. Yəni bu, ümumiyyətlə, bu sürücülərin belə deyək də, yəni elə bir siz qurum ya, elə bir məktəb yarada bilərsinizmi ki, bunlara misal üçün təlim verilsin. Var, var, var. Sürücü təlim Yox, yəni ki, orada təlim ən çox versin ki, misal üçün, orada olan sərnişinlərlə necə danışsınlar. Bəli, bəli, bəli. Çünki bilirsiniz necədir? Misal üçün, hansısa biz... Bibi, necədir? Sərnişin gəlib orada deyir ki, şoförə ki, bir sən yumruğu vuraram, ha, sənin ağzına. Tolik, bilirəm. Vuraram, ha, və onu eləmədi, bəli, vır ginə. Yox, Tolik, başa düşürəm onu, əsli. Belə olmaz axı. Amma ki, belə bir şeydir. Sən bir söz sənədir, aləmi qatın. Yəni, belə bir anlayış var ki, müştəri həmişə haqlıdır. Yəni, belə bir durum var, amma ki, mən deyirəm, başa düşürəm, sən deyirsən. Özüm də deyirəm, mən narazıyam. Mən gedib marketdən bazarlıq evimə aparırımsa, market satışının başında oturmaq ixtiyarım yoxdur. Təbii ki. Ya da ki, küçəni süpürən anamız küçə süpürürsə, o demək deyir ki, o maaş alırsa, onu süpürmək. Heç olmasa, biraz da bu sərnişin, başa düşürəm, biraz da bu sərnişinlər, bəli, sərnişinlər hər zaman, belə deyək də, haqlıdırlar, biz ondan razı, yəni müştəri hər zaman haqlı prizindən çıxış eləyir, deyirəm ki, mən isə razıyam. Yəni, bakubas sürücülərinə getmir, kar sevinə çalışan sürücülərinə getmir, plan sevinə çalışan sürücüləri mənsə deyim. Hər gün bu insanlar səhər saat 6-dan axşam saat 22-30-a qədər xəttdədirlər. Və bu insanlar, bizdə də belə bir adət var, kim evdə yoldaşdan söz deyə bilmirsə, kim evdə küsürsə, gəlir bütün stresini atır avtobus sürücüsünün üstünə. Amma 8 saatdir axı, özür istəyirəm. Olmalıdır, amma plan sistemində çalışmanın mənfi nəticələri də bu. Yəni, bu məsələ aradan qalxmalıdır. İkincisi, biz daşıyıcılardan söhbət gedir. Daşıyıcıların sürücüləri olan münasibəti dəyişməlidir. Niyə Bakubasın sürücüləri bu gün aqressiv deyirlər? Çünki onlar normal əmək münasibətləri 8 saat işləyib gedirlər. Məsələn, 8 saatını işləyib, o plan dərdi fikirləşmir. Gəlin belə deyək də, sizi bu günləri hər hansı bir toy məclisinə çağırsınlar və ora bir 50 manat pul yazmalısınız. Bir həftə onu fikirləşirsiniz ki, hardan kəsim ki, hansı xərcdən kəsim ki, ora mən pul aparacam. Yəni, tam sadə bilər. Gedim çatım mən. Bəli. Ona gedim çatmaq var hələ. Bu sürücü isə səhər saat 6-dan sükan arxasındadır.
Bu fikirləşir ki, mən necə edim ki, axşama qədər, saat 5-ə qədər 200 manat pul yığmalıyam, daşıyıcıya verəcəm. Ondan sonra necə edim ki, 70 manat pul yığmalıyam, 80 manat pul yığmalıyam, salyarkanı, dizelin pulunu verməliyəm. Və ondan sonra da 20-30 manat o evinə uşağına çörək aparmalıyam. Və sonra biz o sürücülərdə... Deməli, onda daşıyıcılar da çox qoyur da. Bəli, demək, sürücünü, daşıyıcının sürücü olan münasibəti dəyişməlidir. Onlar da sürücüyə bir şəxs olar. Biz siz avtobus sürücüləri, avtobus sürücüləri əslində ən böyük hörmətə layiq olan insanlar olmalıdır. Çünki avtobus sürücüləri gün ərzində yüzlərlə insanın həyatına cavabdehliyi daşıyırlar. Nə maşın sürürəm, nə bir şey. Mayıs müəllim, bax, hamımız toylara gedirik, hamı toy olur. Bu günlər əslində toy kortejləri var. İndi Allah hamının balasının evində şadlıq qismət eləsin. Əvvəl bax 2-3 dənə maşın olardı. Qohumlar qabaqcadan gedir. İndi maşallah bu düzdür. Allah işimizi avan eləsin. Qarışmır mənə qar. Bu təzə şirkətlər çıxıb 10 dənə VIP kortej, 5 dənə Qalinvagin, qabaqda bir dənə Rolls-Royce, dalda uca S-klasslar satdıq. Bunlar istər-istəməz elə gedirlər ki, bu çəkilişi də qəşəng üçsünlər və hələ də cəmaatı əli ilə qoldur. O gün biri görmür ki, mən sürürəm bu məhərrəmlidən qabaq. Mənə bilir, açdım pəncərə, mənə görür. Yo, yo, eşitdirim, sən kimsə ki, sənə bir, burada yol da verməli. Yəni, bunlar istəyir ki, bunlar şu trasa ayrılsın. Beni edir əli ilə ki, yəni, güya bu kamerada çəkəndə, bilirsin ki, yolda bunlardan başqa heç kim getmir. Bunlar gedir. Bu, əslində, biraz görməmişdir, bu bir. Bu, bizim nədən, yəni, biz davranışlarımızı dəyişməliyik. Uzun müddət vərdiş etdiyimiz yanlış davranışlar var. Bax, onları dəyişməliyik. Onlar dəyişərlərsə, yenilə, və bu dəyişmək çətin bir məsələ deyil. Yenilə, biz xaricə gedəndə bu vərdişləri qoyuruq bir qırağa və orada olan tələblərə əməl edirik. Bilirsiniz, bura studiyadır da, bura şadlıq saraydır ki, burada durub toy eləyək. Buranın öz qayda qanunları var. Şəhərin də öz konsepti var. Yəni, biz şəhər mərkəzində istər yollar olsun, istər avtobus olsun, bunlar hamısı ümumi istifadədə olan elementlərdir. Avtobusdur, yoldur. Buradan hər birimiz bir-birimizə qarşı anlayışla istifadə etməliyik. Və mən qəbul etməliyəm ki, mənim hüquqlarım bibinin hüquqları başlayan yerdə bitir. Bunu qəbul etmək lazımdır. Bibinin başlayan yeri yoxdur, maşallah. Bibi elə bibidir ki, onun gözünü Allah doydursun. Gəlin mənim maşımın şəkilini göstərək. Bayaq Mayıs mənimdir. Mən açılışda da dedim ki, əgər insan özü-özündə səhvi tapmazsa, başqaları deyər obyektiv olar. Mən Bakı Nəqliyyat Departamentinə, bu agentliyinə öz maşınıma görə şikayət niyə? Dayday mərdiki çıx 8-in üstündə saxla. 8-in üstündə saxlayanda sənə problem olmur. Mən də məcburən çıxdım burada saxladım və bu 8-in üstündən cəmaat gedib 5 gün dalbadal məni burada Bakı Nəqliyyat agentliyi çəkdi və mən getdim 100 manat, 20 manat edir. Əslində 19 manatdan ödəyirsən də. 18 manatdan. 18 manatdan mən 5 gün dalbadalın pulunu elə bizim burada yuxarıda 2-ci mərtəbədə ödədim. Amma baxın, bəzi mənim kimi sürücülər allanırlar o insanlara, Mayıs mənim. Və deyir, çıx 8-in üstündə saxla, problem olmayacaq. Tək burada yox. Bayraq meydanına üzbəyüz, bulvara qalını. Bir də görürsən, deyir ki, çıxardın, qaldırın təkəri, saxlayın orada, rahatdır. Siz onları çəkəndən sonra biz kimə gedək şikayət edirik? Da çıxardın maşınımı oradan, bildim. Gəlin, belə deyək, bax, konkret bu maşınla bağlı. İndi bunun cəriməsi 18 manatdır. Deyək ki, vaxtından keçdi, 20 manat ödədiniz. Və bir dənə də təsəvvür edin ki, belə bir hadisəni gəlin gözümüzdə canlandıraq. Kimsə piyada gəlir, sizin maşınıza görə səkiyə çıxır və onun maşın vurur, onun həyatına səbəb olur. Səki də elə sürətdir başda. O zaman nə olacaq? Yəni, o insan həyatını biz minlərlə 18 manat olsa belə ödəyə bilməliyik. Bu maşına görə, bu şəkilə görə mənə rəhbərliyim də anlamışdı ki, sən bir özün haqsız ola ola, sən götürüb gedir. Yəni, mən o dayda etdi ki, ver səkin üstünə qaqaş, ver bura, ver. Olmayıb sizdə də. Harda olub, harda, de, gör. Biləndə, hər şey bu başına gəlir. Yox, Nərman metrosunun yanında, orada bir yer var. Geyinib ki, elə bilsən ki, yəni doğrudan da stayanşıqdır. Ha, verin, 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 verin. Mən də bildim ki, orada mən getdim parkovka elədim başqa yerdə. Gəldim, baxdım, yox, doğrudan da məndə elədim. Gəldim, baxdım, gördüm ki, bir dənə gəlir, şəkilləri çəkdi belə. Fotosesiya elədi, qəşən çəkdi, bir də gördüm ki, o parkov şıq yoxdur, itib yoxdur. Əslində o parkov şıq deyil. Bayındır, ona görə icazə versəydiniz, mən bir dənə deyim, sonra tələbdə qəbul edəm. Mənim, çox üzr istəyirəm. Özdə qabağcadan deyir ki, indidən pulu ver ki. Əslində oradan indidən alır. İndidən pulu ver. Deyir ki, sonra mən səni görməyə bilərəm, qaçırsan, mən deyir, qaçıram o bəsə maşının yanına, gəlb görəm ki, sən çıxdın, getdim, o belə. Heç də olmaz, sən Luzan başı 20 qəpik pul verir sonra, bir maat verməzsin. O parkovşiklər dediyimiz şəxslər fəaliyyəti tam qanunsuzdur. Onlara pul verilməsi də qanunsuzdur. Və təəssüf edici məqam bilsin nədən ibarətdir? Bizim sürücülərimiz gəlirlər, görürlər ki, orada dayanma durmağa qadağan nişan var. Hansı ki, hərəkətinin məhz o nişana uyğun tənzimləməlidir. O nişanı qoyurlar bir qırağa, yəni, belə deyək də, əhəmiyyət vermirlər. Parkovşik deyirsə, burada saxla, orada saxlayacaq. Çanaq parkovşikim orada çatladı. Sonra da günahı tutular parkovşikdə.
Qardaşım, axı sən özün sürücüsənsə, sürücülük vəsiqən varsa, sən bilməlisən ki, sənin hərəkətini küçədə tənzimləyən yol nişanları var. Min nəfər, belə deyək də, sabahları mən tələsirəm arasa, qırmızı işıqda keçməliyə? Yox. Yox, təbii ki. Qırmızı işıqda keçmək çünki 100 manatdır. Bir də 2 baldır. 100 manat, bir də 2 bal. Onu keçməliyəm. Onların fəaliyyəti tam qanunsuzdur. Burada deyim sizə, bu 28 mayda vağzalın ətrafındakı maşınlar da yanıb. İndi boşluqda, azadlıqda gəzmək olar orada, ha? Bibin obyektin ətrafı. Yox, orada, yox, oranı demirəm. Yuxarısında, elimsək, bu dəmir yol xəstəxanasının qarşısında. Orada deməli, parkov işıqlar dayanırsan, maşını saxlayırsan, düşürsən Aha, qabaq deyirdi ki, 2 manatdasa bir ayın söhbətini deyirəm. 2 manat ver, deyirsən, 2 manat niyə? 2 manat yoxsa bir daha, ağır eləmək. 2 manat, 2 manat deyirəm, yaxşı, belənçi bir dənə də şey var əlində, aparatı var, orada da çıq gəlir, nəsə çıxardır, deyirəm. Çox gözəl məsələyə toxundunuz, onların fəaliyyəti tam qanunsuzdur. Mən dəfələrlə kütlə informasiya vasitələrində, o cümlədən Xəzər TV-nin efirində də bu məsələyə aydınlıq gətirmişəm. Ümumiyyətlə, bu günləri küçə parklanmasına görə qiymətlər dövlət tərəfindən hələ ki müəyyənləşdirilməyib. Bunun müəyyənləşdirilməsi ilə bağlı agentlik tərəfindən Nazirlər Kabinetinə müraciət ünvanlanmışdır, təkliflər hazırlanıb verilib və bu qiymətlər təsdiq olunan günə qədər harada ki, əvvəllər Bakı şəhər icra hökuməti tərəfindən parklanma yerləri təşkil olunub və müvafiq nişanlar qoyulub, həmin ərazidən istifadə etmək tam ödənişsizdir. Yəni, rahat şəkildə həmin ərazilərdən, amma bir şərtlə ki, orada parklanma nişanı var və həmin ərazidə parklanma qaydasına əməl etməklə yolun ikinci cərgəsində deyil, səkiyə paralel saxlamaq lazımdır. Əgər perpendikular icazə verirsə, bəli, perpendikularda saxlamaq olar. Bu xəttində sosial şəbəkədə çox aktual mövzulara toxunan və doğrudan da bəzi şikayətlərdə onu dəstək edirəm. Müğənnimiz Nura Suridir. Hər vaxtın xeyir olsun, Nura. Hər vaxtınız xeyir olsun. Bütün qonaqları salamlayıram. Mövzunuz çox maraqlıdır, Tolik. Əslində, bugün sən bizim qonağımız olmalıydın. Hə, məndə biraz bugün alınmadı, başqa çəkilişlərim var. Ona görə dedim, məni efirə bağlayın. Mənim də deyəcək sözlərim var. Buyur. Deməli, mən bu Babək prospekti ilə bağlı dəfələrlə mən müraciət eləmişəm həm 102-yə, həm yol polisinə. Amma əfsuslar olsun ki, bu problem aradan qaldırılmır və Babək prospektinin əvvəli, yəni Babək plazanın qarşısı 3 sıra avtomobil dayanır və heç kimin elə bil ki, bu rayondan, bu ərazidən xəbəri yoxdur. Və bilirsiniz ki, Babək prospekti tez-tez bağlanılır və burada tıxac əmələ gəlir. Tıxacın əmələ gəlməsinin bir səbəbi də odur ki, Babək plazanın qarşısında 3 sıra maşın parkovka edir, dayanır və mostun altına, körpünün altına və üstünə keçidi elə bil ki, məhdudlaşdırır. Niyə bu problem aradan qaldırılmır? Sonra bu dayanacaqlarla bağlı deyirlər qanunsuzdur. Yəni, qanunsuzdursa, biz bunu bilə bilməliyik. Bununla məşğul olan yəni, agentliyi demi, polis demi, yəni, bir adam bu işlə məşğul olmalıdır. Çünki dayanacaq götürək ki, Xəqani küçəsində gəlir maşını saxlayan kimi, avtomobili bir yerdə saxlayan kimi, deməli, sağ tərəfdə Xəqani küçəsində saxlamaq olmaz, amma sol tərəfdə bir sıra maşını saxlamağa icazə var. Yaxınlaşır, parkovşik və məndən pul tələb edir və mən bir neçə dəfə ona demişəm ki, bu pul hara gedir, siz bunun yəni, vergisini ödüyürsünüzmü, bu pulu hara yığırsınız və onlar deyir ki, bu pul icra hakimiyyətinə gedir, mən icra hakimiyyətində işçiyəm və qolunda da yazı var. Niyə bu problemlər aradan qaldırılırmı? Xəyir şeyləyirəm, qonağımız mənim sualımı cavablandırır. Nura, bir söz deyim, yaşadığım binada neçə dənə mənzil var? Harada? Neçə dənə evim var, maşallah? Yox, yəni Babək prospekti. Bəli, evinizdə, mən olduğum evinizdə neçə dənə mənzil var? Yəni, sənin neçə qonşun var binada? Bizim çoxdur burada. Burada bir neçə binalardır. Bax, mən nəyə bilirəm? Mənim yaşadığım Heydər Əliyev mərkəzinin qabağında bizim Gülarə Əliyeva, Gülarə Qədirbəyeva küçəsində bizim mənzil binamızda 205 mənzil var və maşallah ən aşağı maşını olan 2 maşındır. Həyətə yerləşmədiyinə görə bir də görürsən yolun qırağında saxlayır. Ola bilməz ki, orada saxlayanlar sənin yarısı qonşularındır. Yanı deyil, yuxarıdır və orada ofislər falan olduğuna görə bizim binanın altında parkovka var, həyətdə də
parkovka var. Yəni, çox sağ ol. İnanda belə problem yoxdur. Çox sağ ol sualıma görə. Əslində düz sualdır. Əslində düz sualdır. Yəni bizi də narahat edən nöqtələrdən biridir. Ümumiyyətlə şəhərdə bu cür xaotik vəziyyətin olduğu, qanunsuz parklama səbəbindən olan yerlər çoxdur və onlar artıq bir-bir aradan qalxır. Metronun Gənclik stansiyasının qarşısında belə nə idi vəziyyət 28 may metro stansiyasının qarşısında, Nəriman metro stansiyasının qarşısında və Babək prospektindən girişdə şəhər istiqamətindən. Oradan ara-sıra bizim əməkdaşlar tərəfindən xidməti fəaliyyət təşkil olunur və həmin xidməti fəaliyyət təşkil olanda demək olar ki, yəni nizam-intizam yaradılır. Yenə deyirəm, burada ilk növbədə dövlət qurumlarından nəticə gözləməkdən yanaşı bir insanların özünün də davranışı dəyişməlidir. Çünki orada Babək Plazada icarəyə yer götürən vətəndaş Babək Plaza olsun və ya da başqa bir plaza olsun, həmin icarədardan parklanmaq üçün yer tələb etməlidir. Yəni mən sənə müəyyən məbləğ ödəyirəmsə, sən mənim burada nəqliyyat vasitəmi saxlamağa parklanma yeri verməlisən, mənim ofisimə gələnlərə də parklanma yeri təşkil etməlisən. Bax, siz binanızı dediniz, nümunə göstərdiniz. Həmin binanızda mən sizə sual verəm, nə qədər parklanma yeri var? Siz orada mənzil alarkən və yaxud da mənzil icarəyə götürərkən, bəli, niyə almalısınız? Bu əslində pulsuz olmalıdır. Hər bir binada yaşayan insanların faiz nisbətən 70%-nə görə bir yer olmalıdır. Amma bilirsiniz də şəhər ətrafı, şəhərdə binaların qarajları 20-30 min manatdan başlayır. Bilmirəm bu hansı tənzimləmə ilə 50 min manat. Bu axırda nəyə gətirib çıxardır? Bu ümumi problemlər zəncirinin ən axırıncı həlqəsidir. Və sonra nəticə itibarilə gəlib Bakı Nəqliyyat Agentliyindən hər hansı bir tədbir görməsi tələb olunur. Tiblis prospektində bu günləri bütün kanallarda da bu reklamı gedir. Çox gözəl yaşayış binası tikilib, 10 ədəd yaşayış binası tikilib. Tiblis prospektinin günü hər birinizə məlumdur. Səhər, axşam orada sıxlıq yaranır. Sabahları orada tam məskunlaşma olandan sonra o insanların maşınları haradan çıxacaq? Bir de ki, bu qanun doğrudan hansı buna Dövlət Əmlak Komitəsi baxmalıdır. Türkiyədə mənzil alanlara heç qaraj pulu istəmirlər. Bizdə burada qarajın pulu evdən çox gəlir. Məsəl üçün, 50 min manatdan, elə 50 min manat, 20 kvadrat, özlə müqavilə ilə mənə yazıb ki, düzdür, mən 50 min manatı almamışam, müqavilə də mənim qarajımın. 20 kvadrat, tamam, mənə 14-15 kvadrat qaraj verib. Onun günahı sizdədir, siz vətəndaş olaraq tələb etməliydiniz. Mən tələb edin, havayı versin qarajı. Mən burada ev alıramsa, sən tikinti şirkəti, tikinti şirkəti sizə yer verin. Və fövqəladə hal olsa nə olacaq? Tolik, bəzi hündür binalar var ki, yeni tikirlər, onların həyətində maşını saxlamağa bir metod olsun, yer yoxdur. Amma mən bu günləri biz əmlak və mülki müqavilə haqqında da bir qısa danışım. Çünki biz çalışırıq insanları bu haqda biraz bilgiləndirik onları deyək. Çünki baxın, bəzi insanlarımız, bizim vətəndaşlarımız gedib hansısa istər tikinti şirkətlərində, istər hətta marketlərdə, nə bilim, özəl sektorlarda işləyəndə əmək müqaviləsi bağlamırlar. Əmək müqaviləsi bağlamamağın iki ən böyük problemi var. Siz pensiyonlu, yəni pensiyonlu fonda heç bir sizin sosial bir durumunuz olmur. Sığortavuz olmursa, Allah eləməsin, neçə dəfə olub ki, hündür mərtəbəli binalar tikirlər və oradan kimsə yıxılıb, ölüb, onun sabah axtarırlar, baxırlar, görürlər ki, bura gəlib işləyib, heç sabah tikinti şirkətinin, MTK-nın sədri deyir ki, mən tanımıram onu. Heç bilmirəm, çünki məsuliyyətdən uzaqlaşır. Buna görə də mütləq də ki, siz harada işləsəz də belə, bax, bugün işləyirsinizsə, bilin, müqaviləmiz yoxsa ki, deyir ki, mən işdən çıxıram. Bir nəfər, iki nəfər, 100, 200, 500 nəfər insan işləməsə bir gün, inanın ki, onlar sizi yalvara-yalvara çağırıb və buna görə sizin əvəzinizə sığortanızı da ödəyəcəklər, Sosial Müdafiə Nazirliyinin o sosial kartını, onu da verəcəklər. Bunu eləmək üçün də siz mütləq də ki, bu işlərdən bunları bilin. Çünki sabah başınıza bir iş gəlsə, ailə başçıları gedir, 10 manata fəhlə işləyirlər. Daş daşlayır orada. MTK tikir kvadratı 2000-ə 2500 evlər satır. Sizə bir şey olsa, heç 100 manat vermirlər ki, gedib özünüzü müalicə elətdirəsiniz. Eyni vəziyyət sürücülərlə bağlı da var. Yəni, bu günlər plan sistemindən çalışan sürücülərin əksəriyyəti, demək olar ki, 90%-i məhz əmək müqaviləsi olmadan çalışanlardır. Və bizim kart sisteminə keçiddə israrımızın bir səbəbi də odur ki, onlarla normal əmək münasibətləri bağlansın. Bu insanların sabahları təqaüd almaq məsələsi var, pensiya çıxmaq məsələsi var. Siz bir problemi həll etdikcə, 5-6 problem aradan qalxır. Azad, sujetimizi ver bunu dediklərimlə bağlı. Qeyri-formal məşğulluq nədir? İşə götürənlər və işçilər üçün fəsadlar hansılardır? Qeyri-formal məşğulluq, əmək və ya mülki hüququ müqavilə bağlanılmadan müəyyən fəaliyyətin yerinə yetirilməsi, sahibkarlıq fəaliyyətinin və mülkiyyətində olan kənd təsarrufatına yararlı torpaqdan istifadənin rəsmiləşdirilmədən həyata keçirilməsi, eləcə də yerli özünü idarə etmə orqanlarında uçota durmadan ailə-kəndli təsarrufatının təşkili nəticəsində qazanc əldə edilməsidir. Qeyri-formal əmək münasibətləri işə götürənlərin iqtisadi mənafelərinə ciddi zərbə vurur. İşə götürənlər vergilərdən və sosial sığorta haqlarından yayınmaqla daha çox gəlir əldə etməyə çalışır.
Onların qeyri-şəffaf fəaliyyəti aşkarlandığı təqdirdə isə işə götürən dövlət tərəfindən təqdim edilən investisiyalar və digər güzəşt proqramlarından məhrum olur. Sanksiyalara məruz qalır və yüksək məbləğdə cərimələnir. Bəs qeyri-formal məşğulluğa cəlb edilən işçilər hansı hüquqlarından məhrum olur? Ödənişli məzuniyyətdən, xəstəlik, işdən çıxma müavinətindən və sosial məzuniyyət hüququndan, istehsalatda bədbəxt hadisə və icbari tibbi sığorta, işsizlikdən sığorta ödənişindən, pensiya kapitalının toplanmasından, kredit almaq hüququndan. Nüfuzunuzu və hüquqlarınızı qoruyun. Əmək münasibətlərini rəsmiləşdirin. Formal məşğulluq layiqli əməyin başlıca təməlidir. Verilişimizin baş sponsoru Feminə'yə təşəkkürümü bildirmək istəyirəm ki, 20 ildən artıqdır ki, Azərbaycanda fəaliyyət göstərir. Feminə biliriz ki, Avropa və Asiya ölkələrində hər il keçirilən sərgilərdən ekskluziv modelləri gətirir və xanımlarımızın ixtiyarına verir. İndidən biləsiniz ki, 2020-ci ilin modelləri artıq Feminə'da sizin yolunuzu gözləyir. Bəylərimiz üçün də Feminə'da istənilən növ, ölçüdə və rəngdə xəz və dəri geyimləri var ki, siz də gedib orada həm özünüz üçün, həm də ailəviz üçün gözəl geyimlər, xəz və dəri geyimləri ala bilərsiniz. Verilişimizin xüsusi sponsoru olan Kratos'a təşəkkürümü bildirirəm ki, Kratos Bakıda açılan restoranlar arasında ən sevilən bir məkandır. Çünki Bakıya gələn turistlərin və Bakı sakinləri hər axşam orada olurlar. Çünki gözəl şov proqram var, estradamızın tanınmış simaları orada çıxış edir. Azərbaycan və Avropa mətbəxtinin ən ləzziz yeməklərini peşəkar aşpazlar hazırlayır. Mükəmməl akustika, dizayn və ən əsasındakı yadda qalan günlərimizi keçirtmək üçün ən gözəl məkandır. 055-206-0805, 050-555-8080 nömrəsinə zəng vurun. Bu yetərlidir. Növbəti sponsorumuz Qaraca. Qaracanın payızının ən gözəl fürsətləri var. Qaraca hər zaman evdar xanımları, təzə ailə quran xanımları düşünərək yenə də endirimlərimizi cızdı. Qazanlarımız cızılmır çünki biogranitdir, qiymətlərimiz cızıldı. İndi 7 parça biogranit qazan dəsti ayda cəmi 17 manat 60 qəpik yox, 9 manat 90 qəpikdir. Üstəlik 2 il qaranti elədi. Qaracanın payızlığımız elə çox şeylər var. Patron tumlara təşəkkürümü bildirmək istəyirəm ki, patron tumları 4D texnologiyası ilə hazırlanır, qabığı duzlanmadan. Ləpənin birbaşa özünün duzlanması ilə ərsəyə gələn dəniz duzlu dadlı patron tumları bütün marketlərdə var və patron tumlarının dadından niyə doymursunuz? Çünki başqa tumlardan fərqli olaraq qablamada saxlama müddəti cəmi 3 aydır. Patron tumlarının bir çox çeşidləri və suxariləri ağzınızın dadını hər zaman dəyişəcək. Ona görə bütün marketlərdən də ala bilərsiniz. Embabut isə Azərbaycanın ən böyük mebel şəbəkəsinə adı daxildir və mən həmişə 55 filial deyirdim. Biləsiniz ki, 57 filialımız var, 2 filialımız da açıldı. Hal-hazırda oktyabr ayının 31-əcək Embabutda bütün mağazalardan istədiyiniz mebelləri topdan satış qiymətinə alacaqsınız. Baxın, əgər mebelin topdan satış qiyməti, məsəl üçün, 1000 manatdırsa, onu dükana gətirib 1600-ə, 1500-ə, 1800-ə qoyurlar. Topdan satış qiymətində bütün mebelləri indidən alın qızlarımız üçün cehizliyik və çatdırılma, quraşdırılma var. Əsasdır ki, o da 126-ya zəng vurum. Sizə bütün məlumatları deyəcəyik və mağazalarımızda 57 mağazanın 57-sində də faizsiz kredit kampaniyamız davam edir. Bütün cehizi alın, hesablayır, məsəl üçün bir yerdə 3-4 min edir, onu böləcəyir və faizsiz kreditlə hissə-hissə toydan sonra da ödəməyə başlayacaqsınız. Dünyanın bir çox tanınmış brendləri ilə əməkdaşlıq edən Kyle Gəlinlik studiyasında sizin ən yadda qalan gününüzdə sizə yardımcı olacaq. Süleyman Vəzirov 22-də Xətai metrosunun çıxışında yerləşən bizim bu böyük dükanımızda ən özəlliyi odur ki, gəlinlik paltarlarını icarəyə götürdüyünüz zaman gözəllik studiyası VIP saç və makyajınız sizə toy günü hədiyyə olacaq. 055-224-33-33. Növbəti sponsorumuz Uşaq Stenyəndir. Biz təşəkkürümüzü ona bildiririk ki, çünki Uşaq Stenyənin yuyucu tozları, şampunları, maya sabunları, gelləri, hovuz üçün köpükləri, bədən üçün südləri, kosmetik yağları, eyni zamanda qab yumaq üçün gel və digər təmizlik vasitələri sizin evladınızın sağlam böyüməsində ən böyük yardımcı və vasitəçidir. Biləsiniz ki, bütün marketlərdən və apteklərdən Uşaq Stenyənin məhsullarını əldə edə bilərsiniz. Evrolüksə mən təşəkkürümü bildirmək istəyirəm ki, uzun illərdir Azərbaycan xalqına çox keyfiyyətli məişət texnikalarını təqdim edirlər. Hal-hazırda oktyabr ayının sonuna da məişət texnikalarını 18 ay faizsiz, ilkin ödənişsiz, hissə-hissə ödəməklə ala bilərsiniz. Cehiz seçdiyiniz məişət əşyalarına ayda cəmi 123 manatdan başlayan qiymətlərlə əldə edəcəksiniz. Evrolüksdən nağd alışda paketə uyğun olaraq 120 parçalıq qaşıq dəsti və 24 parça qazan dəsti sizə hədiyyə olacaq. Növbəti sponsorumuz
Xətai Estetik Klinikasında plastik estetik əməliyyatların yüksək ixtisaslı doktoru Sami Sami tərəfindən icra olunur. Klinikada rinoplastik əməliyyatı ən son metod ultrasonik üsulla həyata keçirilir. Bununla yanaşı açıq və qapalı üsulla da burun əməliyyatları da keçirilir. Bu əməliyyatlarda çəkicilər istifadə edilmədiyi üçün ağrısız, göyərtisiz, ideal buruna sahib olmaq mümkündür. 012-490-83-61 mobil telefonu 050-245-85-60. Park Boulevard'da isə həm gedib gəzəcəksiniz, həm alışveriş edəcəksiniz, həm də 50 manatlıq alışveriş etdiyinizdə, yəni onu bir günə, iki günə, üç günə yığdığınızda sentyabrın 15-dən dekabrın 25-nə qədər daha çox qazandıran alışveriş lotereyasının siz də iştirakçısı olacaqsınız. Uduşda Mbabut'dan 3 ədəd mebil dəsti, 5 ədəd Apple iPhone telefonu, 10 ədəd velosiped və Skoda Karoq avtomobili var. Siz də gedin, lap hissə hissə oradan, nə bilim, yemək alın, nə salın, 50 matlıq yığın, gedin verin orada, bizim şöbələrimiz var orada. Lotereyada siz də şanslı qaliblərdən olun.
Bax belə, reklamlardan qayıtıq, 6 saniyə olmadı, saydım ürəyimdə. Allah sizin insafınızı, 10 saniyə etdim, 4-5 saniyə. Qısa lakanik. Nurlan, yaxşısan, soyuqsa deyilməyim belə ki. Şükür Allah, hələ havalar soyuyubdu da. Bilirsiniz ki, bugünləri anonsumuza demişdik ki, sonsuzluq üzrə mənim üçün ən uğurlu uzmanlardan biri. Uğurlu niyə edirəm? Nömrə qoymaq işinə biz baxmırıq. Nömrəni o nişanlanma, fərqlənmə yeri verir də. Nömrə maşınların nömrəsində 300, 400. Ona görə həkimlərin nömrəsi olmur. Həkimlərin işi olur ki, hansılarla ki, işləri ilə insanların qarşısına çıxırlar. Məsəl üçün, Bakı Nəqliyyat Agentliyi öz işləri ilə Bakımızın küçələrini abad edirlər yavaş-yavaş. Əslində, İntiqam bəy, yaxşıdır ya bu ya. Bax, düzdür, biz öyrəşməm, biz qılınc müsəlman doğrudanıq. Bax, o gün dedim, deyim, ürəyimdə qalmasın. Biz kəmər niyə bağlamırıq, məsəl üçün? Çünki kəmərin cərimesi cəmi 40 manatdır. Görün, bu 400 manat olsa, bu bahalı maşınlar sürürlər, ha, bağlanmırlar. Məsəl üçün, mən də hərdən bağlamıram, amma rayon yolunu gedəni bağlayıram. Çünki niyə? Orada olurdu sürət, orada canımın qədrini bilirəm. Amma bunu eləsələr 40 manat yox, 400 manat yalandan ha qoysalar, hamı qorxusundan bağlayır ki, 400 manat mən durum niyə verim, cəhənnəmə bağlayayım. Tarif bəy, üzr istəyirəm, amma bir məsələni deyim, indi bilmirəm, bu nə dərəcədə demək doğru olacaq yoxsa yox. Valla o 400 manat da yenə gəlib, o biraz kasıb kusubun başında çatlayacaq, yəni bu məsələni də unutmayın. Bax, onda kasıb niyə, bax, qurban olun, hamımız kasıb biz deyəndə, biz heç birimiz məmur evladı deyəyik, burada oturanlar bizdə. Necə olur ki, bugün məsəl üçün də, cənab prezident deyir ki, maşınlarda qara pərdələr, məsəl üçün, olmaz. Çünki cənab prezident hər axşam görürük, evə də gedəndə görürük, Allah can sağlığı versin. Yoxdursa, ən birinci bunu qorxsalar da, deyinsələr də, bunu məmur evlatları məcburən, olsa bəlkəm də eləməzlər. Onlar da bəzilərin içində qudurğanları var idi, iplərini yığdılar. Amma kasıb hamıdan tez qaçır, borca girir, plonka vırdırır maçda. Yəni, bunu eləmə də, qurban olum. Əgər mən indi edirəm, mən söktürəcəyəm bunu. Qaya gəlsin, o qədər Vaqif Axundov gəldi, söktü. Ona görə də ən böyük problem bu takış şoförlərimiz. Qurban olum, mən bilirəm ki, siz evinizə şöyrə pulu aparırsınız. Allah ruzunuzu bol eləsin. Mən də istəmirəm, onlar gəlib sizi çəksinlər. O büdcə onların cibinə gedmir, devlətin büdcəsinə gedir. Biz də özümüzə deyək, devlətə veririk, de onlara yox. Amma gedin 10 metr qabaqda və ya, indi taksi şirkətləri fəaliyyət göstərir də bu, telefonla gedirsiniz ora. Ən rahatı budur, Allah haqqı, nə lisensiya alınıyor, amma gedib orada diyanmayın ki, nə bunlara tuş gələrsin, nə balalarımızın boğazından kəsib ödəyəsiniz. Taksi fəaliyyəti göstərməsi üçün insanlarımızın, həm sürücülər, həm sərnişinlərin rahat şəkildə taksiyə istifadə etməsi üçün taksi duracaqları təşkil edilir. 73 saylı qərar var Nazirlər Kabinetinin, həmin qərarla təsdiq olunmuş tələblərə uyğun taksi duracaqları təşkil edilir şəhərimizdə. Yəni, rahat şəkildə həmin əraziyə gedib istifadə edə bilərlər. Bilirsiniz, bir dəfə, belə deyək də, Avropa ölkələrini nümunə göstərmirəm, Ərəb ölkələrini deyək. Siz əgər Abu Dhabidə və digər şəhərə getsəz, yolda bizdə gedirək, əl-ələdim taksi saxlamadı. Əl-ələsəniz taksi saxlamayacaq. Çünki taksi duracaqlar var bəlli yerlərdə və gəlib orada taksidən istifadə edə bilərsiniz. Özü növbəyə dayanacaqsın, ha, taksi üçün. Yarım saat dayanacaqsın ki, hamısı minsin, geçsin, yəni növbə olsun. Amma bizim qonağımız bayaq deyib, bir az sizdən danışdıq, bir az da keçik biz xeyriyyə işlərimizdən danışaq. Çünki bugünlərim sonsuzluğun ən uğurlu uzmanlarından biri Elnurə xanım Mustafayevə qonağımızı. Xoş gəlmişsiniz, Elnurə xanım. Xoş gəldik. Bu ailə ilə tanış deyirsiniz, amma bu ailənin bizim qardaşımızın, Yavər qardaşımızın zəngi Yasəf. Yasər. Hə, Yasər. Yasər qardaşımızın zəngi məni doğrudan da ağlatdı, nə mənada? Çünki 18 ildir, neçə il Qarabağda döyüşmüsünüz? 2 il Qarabağda döyüşmüsünüz və qazi sizlə demiyorlar, belə demiyorlar. Müharibə veteransız. Gəlin qısaca o sujətə birinci baxaq, sonra söhbətimizə keçək. Yasər bəy, buyurun, neçə ildir ailə qurmuşsunuz? Və evladınız olmur. İmkanınız da yoxdur, hə? Bəli, imkan. Özüm də Qarabağ mühafizəsi veteranıyam. Qarabağ veteranıyam. Qardaş, Allah sənin, nə bilim, arzularını çinirəsin. Qarabağ veteranında gedib canını qoyub vətən yolunda. Amma pulsuzluqdan gəlib məcbur olub mənə zəng olub. Sənə qurban olub, qardaş. Sən qiriyyət və qurban olub ki, sən 18 ildə o xanımı boşamamsan. Tarix müəllimin televiziyada eşitdim, dediyin və zəng vurdum. Çox həkimlərdə olmuşuq. Hər dəfə bizi bəzisə alladıb da bir aya, üç aya olar, beş aya olar, altı aya olar. Amma hələ ki, bir şey yoxdur. Hər şey daxil verişinə,
tarix müəllimə, həkimimizə, hamıza minnətdaram. Çox sağ olun. Mənə yox, məncə Allaha təşəkkürümüzü bildirmək lazımdır ki, əvvəla bizim Xəzər televiziyasının rəhbərliyi sağ olsun ki, belə şeylərdə icazə verilir və Elnura xanımın peşəkarlığına inanaraq belə aksiyalara bizdə icazə verilir. Çünki bu günləri mən də hər zaman deyirəm, çox həkimlərimiz var ki, onlar hər gün televiziyada ola bilərlər, hər gün saytlarda, Instagram səhifələrində gözümüzü mazol eləyə bilərlər, amma ortada bir iş yoxdur. Əvvəla xoş gəlmişsiniz bizim studiyaya bugün. Çox sağ olun, xoş gününüzə gəlin. Necəsiz? Şükür, salamatçılıq, sağ olun. Siz necəsiz? Yaxşıyam, sağ olun. Siz yaxşı olsunuz, biz də yaxşı olun. Bəli, siz... Vətəndaşlar, sizə borcluyuq. Çünki siz canınızı bizim torpaqlarımız uğrunda fəda vermişsiniz. Çox sağ olun, Allah köməkcəsiniz. Müharibə veteranısınız və 18 il. Xanımı sevib almışsınız, əvvəl ondan başlayaq. Uzaq qohumçuluq olub. Görmüşük bir-birimizi, istəmişik. Evlənmişim, bəli. 18 ildə bir dəfə də olursa xətrinə deyilmişsiniz ki, uşaq niyə olmadı, nə bilim nə. Anam, olub mu? Yadıma gəlmir. Yadınızı verin. Xoş gəlmişsiniz. Qismət, sağ olasınız. Mən həmişə deyib ki, qismət. Bəs qohum əqrəbədən deyənlər olub mu ki, niyə uşağın olmur, onu olur? Bəbə ki, baxanda həsrət təbii ki, çəkmişsiniz. Yəni, bir xanımsınız. Yad deyə bilər. Yad deyib mi? Bax, efrimizə baxdınız, özünüz yığa bilmədiniz, dediniz ki, yoldaşınız yığdı efirə. Necə oldu mən sizə dəvət edəndə? İnanırsınız ki, belə bir şey olacaq, yoxsa dediniz ki... Düzü yox, elə bildim, nə bilim. Elə bildiniz yalanlar reklamı. Da, elə bildim, nə bilim. Elnura xanım, çox sağ olun. İnanımız itmişdi də, başqa yerdə də olmuşdu, ona görə. Olmuşdunuz başqa yerlərdə? Hə, başqa yerdə olmuşdu. Aa, onu bilmirdim. Olmuşdu. Başqa kanala da belə çıxmışsınız. Çıxdı. Yəni, özümüz elədir. Bax, xanımımız gəldi, müayinələrdən keçdi. Necə deyindi vəziyyət? Nəşat xəbər deyəcəyiz bizə. Vallahi biz... Sizin mikrofonunuz var. Aha. Var özümüzü, bəli. Yəni, hər şey yaxşı görsənir. Əslində, yəni, belə deyək, səbəbsiz sonsuzluqdur. Çünki heç bir səbəb tapılmasa da, mən hər dəfə bunu təkrar edirəm, ortada bir nəticə olmadığı üçün biz buna səbəbsiz sonsuzluq deyirik. Amma illər keçdikdən sonra, əslində 4 il, 5 il səbəbsiz sonsuzluq olduqdan sonra artıq müəyyən müalicələrə, daha güclü müalicələrə göstəriş yaranır. Ona görə biz də çox təşəkkür edirəm sizin heyətinizə, həm proqramın heyətinə, həm sizə şəxsən təşəkkür edirəm ki, yəni o gün zəngdə mən də iştirak edirdim. Sizin necə kövrəldiyinizin canlı şahidi oldum. Allah sizə böyük ürək sahibi edib. Çox sağ olun, sizə də. Allah, yəni bilim, insanlara məncə hər kəsə bir empatiya duyğusu veribdir. Başqasının yerinə özünü qoymaq qabiliyyətini və bizim bu ailəmiz də sizin dediyiniz kimi bizim, yəni biz o zaman daha balacaydıq, daha az yaşlıydıq. Amma bugün mənim həkim olmamda, bu ölkədə sülh yaşamamda bir parçada onların rolu vardır. Təbii ki. Ona görə məncə biz hamımız onların timsalında bütün yəni Qarabağda iştirak etmiş əskərlərimizə, qazilərimizə can sağlığı arzu edirəm. Onların arzularının həmişə yerinə yetməsini arzu edirəm. Şəhidlərimizə də rəhmət diləyirəm. Allah rəhmət eləsin şəhidlərimizə. Elnura xanım, Durdarın xanımın bugün vəziyyəti hansı dərəcədədir, necə sevindirə biləcəksiniz bizi? Onlar çox sevindilər onsuz da, bizlə bərabər olmalarına, bizim onlara onay verdiyimizə çox sevindilər. Bu artıq bir sevincin başlanğıcıdır. İnşallah Allah bizi bir yolda, necə deyim, görüşdürübsə, bunun nəticəsini də o versin. Biz əlimizdən gələn eləyəcəyik. Sizcə yeni bir babək, Allah qoysa, gələr bu vaxtı. İndi onlar oğlan olsun, qız olsun, fərqi yoxdur ki, evlad olsun. Sevinəcəyim mi Allah qoysa? Belə qəhrəmanlarımızın adı, necə deyim, bizim vasitəçimiz olan övladlarda yaşasın arzu edirəm. İnşallah onlar da başqa bir qəhrəmanımızı dünyaya gətirərlər. İnşallah. Mən bilmirəm bacı, amma çox istəyirəm ki, ikiz evladınız olsun. Bu 18 ilin əsrəti o qədər gözümüzdə tez keçsin ki, çünki biz Elnura xanımla burada bir ildən artıqdır ki, ikinci ilə keçirək ki, əməkdaşlıq edirik. Sponsor sözü biraz başqa cür hallanır, amma əməkdaşlıq da var. Sponsor Elnura xanım hər həftə efirə gəlmir, bu ayda hər həftə çağırdıq, o da güclə ki, işləri var idi. O günləri deyir ki, deyirəm, sabah gəl, deyir, sabah maşallah 6 əməliyyatım var, deyir, mən necə qoyum bunları gəlim, sağ əlisin başınızı orada. Amma mən inanıram ki, Allah çox böyük Allahdır. Əgər Allah bugün sizə bizim efirə baxmağı, bizə zəng vurub, bizə düşməyi, bizi ilə danışmağı nəsib edibsə, deməli, Elnura xanımın da
böyük, düzdür. Yine de Allah istemese hiç kim bunu bacaramaz ama Elnura Hanım'ın tipi birilerini bilirim. Çünkü Elnura Hanım Teksin Hoca'nın tələbəsidir. Teksin Hoca Azərbaycanda ən öndə gedən müğənnilərin yəni ki, sonsuzluğuna son qoyub və evlatlarının dünyaya gəlməsində böyük dəstəkçisi olub. Bu da o məktəbi keçib Elnura Hanım. Deməli, uğurlu həkimdir. Çünki gördünüz də, bu yaxınlarda 32 il 52 yaşında xanım 32 ildən sonra əgər ana oldu, özdə bir oğlan, bir qız. Siz nə istəyirsiniz? İki oğlan yoxsa? İki oğlan olsa daha yaxşı olar. Əsgər göndərəm. Bir əsgər də artıq olar. Canımsız. O da mənim kimi Qarabağ 50 yox, 50 etməyə gedər. Ermənilər 50 etmək üçün böyüyər. O vaxtı inşallah sizin evladınız olacaq, Qarabağ problemi 50 olunacaq. Yəqin ki, 50 olunacaq. Yenə bir sərhədlərimizi qoruyar. Elnura xanım, bildiyimə görə sabah Türkiyədən çox məşhur bir həkimimiz gəlir. Hansı ki, sabah VPK-da o həkimin qəbuluna düşmək və orada müayinə yox, konsultasiyadan keçmək havayıdır, yəni pulsuzdur. Xayişim, o həkim haqqında. Bu, yəni, sonsuzluqla bağlı deyil, sırf ginekoloji problemlərlə bağlıdır. Bilirik ki, bizim xanımlarımız ağırlaşmış əməliyyatlardan əziyyət çəkirlər, bizə də çox müraciət edirlər və biz əlbəttə ki, onlara kömək eləməkdə həmişə onların yanındayıq və biz açıq qapı elan edirik, amma yalnız-yalnız cərrahi problemi olan, ginekoloji problemi olan xanımlar müraciət etsin və bu üst düzəy cərrahımız yəni mümkün olmayan əməliyyatları bilə dünyada əgər mümkündürsə onu həyata keçirə bilən bir düzəydə, bir səviyyədə bir cərrahdır. Mən də onun yanında olacağım və sizi qəbul etməyə hazırıq. Buyurun, gəlin. 055-636-2040, 055-617-2040 nömrəsində zəng vurun. Baku Medical Plaza'nın 6-cı mərtəbəsində Elnura xanımın VIP ekosu sonsuzluq, necə deyim, sonsuzluq üzrə mərkəzi yerləşir. Gedin və bu Türkiyə kimi bir gün burada olacaq. Pazar günü Dalaqayda Elnura xanım gələrlə buradadırlar, qoy otursunlar. Amma keçim Mayıs müəllim. Elə sonsuzluqdan danışdıqsa bu günləri ictimai nəqliyyatdan ən çox istifadə edən hamilə qadınlardır. Bəli. Azərbaycan bir çox ölkələrdən, yəni inkişaf eləmiş ölkələrdən biraz tez qabağa düşdü. Hətta bizim əl arabaları üçün, baxmayaraq ki, metromuzda hələ bu xidmət yoxdur ki, əl arabası ilə metro var mı? Pantus deyilir, deyil mi? Pantus. Amma avtobuslarda var bəzilərində. Var mı Bakıbusda? İcazə verin, mən o barədə məlumat verim. Ümumiyyətlə, şəhər nəqliyyatının inkişafını şərtləndirən bir göstərici də əl çatanlıqla bağlıdır. Bakı Nəqliyyat Agentliyi tərəfindən ötən dövr ərzində, mən verilişə əvvəlki deyim ki, cənab prezident tərəfindən bizim qarşımızda müəyyən tələblər qoyulmuşdur. O tələblərdən biri də əl çatanlığın təmin olunmasıdır. Çünki bugün biz qeyd edirik ki, dövlət tərəfindən uğurlu sosial siyasət həyata keçirilir, əlillərin cəmiyyətə inteqrasiya olunmasından danışırıq və bu zaman mütləq şəkildə nəqliyyatda da əl çatanlıq təmin olunmalıdır. Bugün Bakı şəhərində Bakubasın avtobusları daxil olmaqla, ilk dəfə Bakubasın avtobusunda bu şərait yaradılmışdı. Avtobuslarda əl arabası ilə olan vətəndaşlarımızın və uşaq arabası ilə olan vətəndaşlarımızın avtobusa rahat şəkildə daxil olması üçün xüsusi mexanizmlər təşkil olunmuşdu və yeni gətirilən avtobuslarda, ümumiyyətlə daşıyıcılar tərəfindən gətirilən yeni avtobuslarda bu məsələ xüsusilə vurğulanmaqdadır ki, mütləq şəkildə panduslar olmalıdır. Eyni zamanda səkilərdə, piyada keçidlərində pandusların quraşdırılması işlərinə başlanıldı. 2017-ci ilin sonlarından bu işlərə başlanıldı və bu gün də davam etməkdədir. Artıq şəhərin mərkəzində əksər yerlərdə bu panduslar quraşdırılıb. Panduslara yanaşı biz artıq bu günləri səkilərdə görmə imkanları məhdud şəxslərimizin rahat hərəkəti üçün xüsusi taktil plitələr deyilir onlara, sarı belə plitələrdir. Yəqin ki, xarici ölkələrdə, şəhərlərdə olarkən bunu siz görmüşsünüz. Asan xidmət mərkəzlərində bizim şəhərimizdə var belə taktil plitələr və həmin plitələr düzülür ki, görmə imkanları məhdud şəxslərimiz rahat şəkildə hərəkət edə bilsinlər. Və bu əl çatanlığı təmin etməklə biz eyni zamanda səkilərimizi, hansı ki o səkilərdə olan bu günləri müəyyən elementlər ki var, piyadaların hərəkətinə mane olur, onların bir-bir aradan qalxmasına nail olacaq. Çünki bilirsiniz ki, biz əvvəl də bu məsələyə toxunmuşduq, bəzi obyekt sahibləri tərəfindən səkilər demək olar ki, zəbt olunub. Ya müxtəlif yerlərdə reklam işitləri qoyulur ora və yaxud da səkilər bəzi obyekt sahibləri tərəfindən elə qəbul olunur ki, onlar da onun mülkiyyətindədir, amma qəbul etmək lazımdır ki, səkilər vətəndaşların da ümumi istifadədə olan sahələrdir və oradan vətəndaşlarımız rahat şəkildə istifadə etməlidirlər. Bax, bayaqları siz sual verin, buyurun. Pandus məsələsi ilə bağlı bir məqama toxunum. İstər yeraltı, istər yerüstü keçidlərdə bu pandusları elə qoyurlar ki, hətta sağlamlıq imkanları qaydasında olan insanlar belə ona istifadə edə bilməz. Yəni,
o milli, maili... Bəli, maili məsələsi... Hədsiz çoxdur. Onların bilirsiniz ki, təşkili və onların saxlanılması məsələsi agentliyin səlahiyyətlərinə aid olmayan bir məsələdir. Təbii, amma mən bu problem olaraq... O problem olaraq, bəli, şəhərimizdə var. İndi biz düşünürük ki, şəhərdə səkilərlə bağlı bu işlər yekunlaşdıqdan sonra həmin o mövcud yeraltı və yerüstü piyada keçidlərində də müəyyən bir tədbir keçirilsin ki, uyğunluq təmin olunsun. Lökbatanda yaşayan bütün sakinlərə şad xəbərimiz var. Biliriz ki, 125 nömrəli marşrut yalnız Binədən 28 may Binə Ticaret Mərkəzində 28 maya marşrutu üzərində işləyir. Amma Lökbatan cəmaatı 2 avtobus dəyişməlidirlər ki, 28 maya getsinlər. Yəni, Lökbatandan Binəyə gəlirlər, bir ödəniş edirlər, oradan da 28-ə gedmək üçün bir ödəniş. Amma Mayıs müəllimdir ki, gələn aydan... Ümumiyyətlə, gələn aydan, yəni artıq sabahları gələn aydır belə baxanda. Belə deyim də, bir həftədən sonra gəlin bir telefon bağlantısı efirə. Yəni, bizim canlı müxbirimiz gedər ora. Şanlı, canlı efirdən biz o şad xəbəri verərik tamaşaçılarımıza. Yaxın bir həftə 10 günə, ümumiyyətlə, təkcə Lökbatan qəsəbəsi deyil, Binə və Sədərək Ticarət Mərkəzləri istiqamətində ən müasir avtobuslar sərnişinlərimizə xidmət göstərəcək. Ramanadan da 214 nömrəli marşrut yazmışdılar mənə ki, deməli orada əsas avtobuslar dəyişdiriləcək falan öz yerinə, amma sürücülərlə bağlı problemdir. Yəni, Bakıda harada bir belə deyək də işini bilməyən, nə bilim, etik davranışlardan xəbər olmayan sürücülər varsa, həmin xəttə yönləndirilib. 214 nömrəli. Planda var. Bir də ən böyük qlobal problem. Avtobusların iş vaxtı saat neçədən neçəcən təmizlənir. Bu günləri metrolar 12-də bağlanırsa, yəni Azərbaycanda ən çox istifadə olunan gündə yarım milyondan çox insanlar metrodan istifadə edir və bayram günləri çıxmaqla bütün günlər 12-də bağlanır. Bayram günləri səhərəcəndə işləyə bilər. Yəni ki, insanlar intensiv olaraq evinə gedib gəlsin. Amma avtobuslar bilavasitə Əzbəyovdan o tərəfə, yəni Zabrat, Məşdağa, Köroğlu metrosundan o yana yaşayanlar elə bir ki, bir monopoliya qurulub. Köroğlu metrosunun qabağında bütün taksi şoförləri, baxın, ofisiant gündə qazancı nə ola bilər şadlıq evlərinin? 10 manat, 15 manat. Bu gecə evə getməyə görə orada 5 nəfər 2 manatdan Məşdağaya girir. Məsələn, 1 manatdan nə bilir. Bu hər gün gedib bunu gələ bilmir. Avtobusların qrafiki olmazmı ki, məsəl üçün, şəhər kənarı, çünki adam var burada işləyir, 12-də gəlib çatır Köroğluya, çatan kimi də avtobus yoxdur, Türkiyəyə getməlidir. Necə gedib ora? Belə deyək də, sərnişin axınına uyğun olaraq avtobusların hərəkət qrafiki tənzimlənir. Ətraf kənd və qəsəbələr istiqamətində avtobusların hərəkət intervalı adi saatlarla müqayisədə axşam saatlarla təbii ki, bir qədər belə deyək, intervalda uzanmalar olur. Amma ümumilikdə bizim planımız var ki, Bakı ətrafı kənd və qəsəbələrdə ümumiyyətlə dairəvi 24 saat çalışan avtobus xətləri təşkil olsun. Əvvəlki belə deyək, nəsli nümayəndələr xatırlayırlar, Sovet dövrünə belə olub. Ya belə deyək, marşrut avtobusları kimi deyirdilər, taksiləri deyirdilər və yaxud da gecə işləyən avtobuslar deyirdilər. O cür xətlərin təşkili planlaşdırılır. Amma ümumilikdə yenə demək istəyirəm ki, ətraf kənd və qəsəbələr istiqamətində Köroğlu metro stansiyasından avtobuslar sərnişin axınına uyğun olaraq fəaliyyətini tənzimləməlidirlər. Siz metroda daşınan sərnişin sayını dediniz, mən avtobusa daşınan sərnişin sayını deyim. Bu gün Bakı şəhərində bir qədər qeyd eləmişdim. 2 milyon 200 min sərnişin daşınır və onu da qeyd etmək istəyirəm ki, əvvəlki illərin düzgün olmayan təcrübəsi nəticəsində bu günləri ətraf kənd və qəsəbələrdən şəhər mərkəzini əlaqələndirən yeganə ictimai nəqliyyat növü məhz sərnişin avtobuslardır. Problemin bir səbəbi də budur. Bu günləri kəndlərimiz demək olar ki, belə deyək də, Binə Mərdəkan, Mərdəkan Bilgəhə birləşib artıq. Yaşayış sahələri artıb, insanların sayı artıb. Amma yenə də yeganə ictimai nəqliyyat növü müntəzəm marşrut xətt avtobuslardır. Təbii, bu gün dövlət tərəfindən ardıcıl tədbirlər həyata keçirir ki, şəhər ətrafı elektrik qatarların fəaliyyəti də təmin olunsun. Düşünürəm ki, bu cür... İndi təəssüf ki, əvvəlki illərdə... Qatarlarımız yenilənib, hətta sumqayıtlı qatarlarımız... Elektriçkalarına, elektriçkalarına... Bu gün Sabunçu istiqamətində yalnız var. Amma düşünürəm ki, bu alternativlər yaradıldıqda bu məsələ aradan qalxacaq. Eyni zamanda bu gün artıq müzakirələr gedir elektrik avtobusların xəttə buraxılmasından, bu gün müzakirələr gedir tramvayların fəaliyyətinin bərpa olunmasından. Yəni, bu alternativlər üzərində iş aparılır. Elnurə xanım, qısa bir sual verim sizə. Bu günləri, bax, indi də yazdılar mənə ki, Elnurə Mustafayevanın qəbuluna gəlmək bahadır, biz ona görə gedmirik. Mən olarmı açıqlayım sizin qəbulunuzu ki, siz konsultasiyaları neçəyədir sizdə, olarmı? Əlbəttə, əlbəttə. Mən bilirdim, amma mən bunu hər dəfə Instagramda yazmaq istəmirəm. Elnurə Mustafayevanın, bəli, orada check-up-lar var, hansı ki, analizlər vermək üçün laborator orada xidmətlər var, onların pulu ayrı. Amma Elnurə xanımın yanına gedib, hətta ikinci dəfə süni mayalanmada şansınızı, qismətinizi Elnurə xanımdan denəmək istəyirsə, sənədləri götürüb Elnurə xanımın yanına gedib, cəmi cümlə 30 manat
manatdır. Yəni kimsə sizə deyib 120 manat, biri yazıb 150 manat, bu yalan informasiyadır. 30 manat ödəyirsiniz orada, sizə qəbz də verirlər, onun vergisi də ödənilir. Hamısı yəni ki, qanunlu olan bir şeydir. Elnurə xanım sizi qəbul edir. 10 dəqiqə, 5 dəqiqə, 20 dəqiqə də olsa sizlə danışacaq. Yəni orada vaxtla deyir, narahat olmayın. Bunu şişirdilmiş, abartılıcı dərəcədə yazmayın ki, onsuz da qəbuluna girib düşmək olmur, bahadır. 30 manat məncə burada həkimlər var ki, başqa ölkədən gəlir, 10 dəqiqə qəbul edirsə 80 manat, 100 manat pul alır. Amma Elnurə xanımın qəbulu 30 manatdır və belə gedə bilərsiniz. Çünki indi biz kampaniyanı saxlamışıq. Elnurə xanım, çox sağ olun bir də. Sizi yenə də gözləyirik şad xəbərlərlə. Bilirəm ki, bizim bu aksiyadan 10 nəfər. 10 nəfər mi adam? Bəli, 10 nəfər. 10-da. Aksiyamız dayanıb. Heç kim zəng vurmasın, ora gedməsin. 10 nəfər seçilib. Onlar inşallah yavaş-yavaş, bunun üçün də vaxt lazımdır. Yavaş-yavaş sevindirici xəbərlərlə bizim qonağımız olacaqlar. Mayıs mənim, bizim vaxtımız nə qədərdir? Bakı Bus'un sponsoru olmadığına göre özü fəaliyyət göstərir. Mənim ama verişimin maşallah 12 dənə sponsoru var. Gəlin sponsorlarımıza kısa bir... Gəlin biz kısa sponsorlarımıza təşəkkür bildirək. Verişimizin baş sponsoru Feminə'yə təşəkkürümü bildirmək istəyirəm ki, 20 ildən artıqdır ki, Azərbaycanda fəaliyyət göstərir. Feminə biliriz ki, Avropa və Asiya ölkələrində hər il keçirilən sərgilərdən ekskluziv modelləri gətirir və xanımlarımızın ixtiyarına verir. İndidən biləsiniz ki, 2020-ci ilin modelləri artıq Feminə'da sizin yolunuzu gözləyir. Bəylərimiz üçün də Feminə'da istənilən növ, ölçüdə və rəngdə xəz və dəri geyimləri var ki, siz də gedib orada həm özünüz üçün, həm də ailəviz üçün gözəl geyimlər, xəz və dəri geyimləri ala bilərsiniz. Verişimizin xüsusi sponsoru olan Kratos'a təşəkkürümü bildirirəm ki, Kratos Bakıda açılan restoranlar arasında ən sevilən bir məkandır. Çünki Bakıya gələn turistlərin və Bakı sakinləri hər axşam orada olurlar. Çünki gözəl şov proqram var, estradamızın tanınmış simaları orada çıxış edir. Azərbaycan və Avropa mətbəxtinin əl əziz yeməklərini peşəkar aşbazlar hazırlayır. Mükəmməl akustika, dizayn və ən əsasındakı yadda qalan günlərimizi keçirtmək üçün ən gözəl məkandır. 055-206-0805, 050-555-8080 nömrəsini zəng vurmağımız yetərlidir. Növbəti sponsorumuz Qaraca. Qaracanın payızının ən gözəl fürsətləri var. Qaraca hər zaman evdar xanımları, təzə ailə quran xanımları düşünərək yenə də endirimlərimizi cızdı. Qazanlarımız cızılmır çünki biogranitdir, qiymətlərimiz cızıldı. İndi 7 parça biogranit qazan dəsti ayda cəmi 17 manat 60 qəpik yox, 9 manat 90 qəpikdir. Üstəlik 2 il qaranti elədir. Qaracadan paylaşacağımız çox şeylər var. Patrontumlara təşəkkürümü bildirmək istəyirəm ki, patrontumlar 4D texnologiyası ilə hazırlanır. Qabığı duzlanmadan, ləpənin birbaşa özünün duzlanması ilə ərsəyə gələn dəniz duzu dadlı patrontumları bütün marketlərdə var və patrontumların dadından niyə doymursunuz? Çünki başqa tumlardan fərqli olaraq qablamada saxlama müddəti cəmi 3 aydır. Patrontumlarının bir çox çeşidləri və suxariləri ağzınızın dadını hər zaman dəyişəcək. Ona görə bütün marketlərdən də ala bilərsiniz. Embabut isə Azərbaycanın ən böyük mebel şəbəkəsinə adı daxildir və mən həmişə 55 filial deyirdim. Biləsiniz ki, 57 filialımız var, 2 filialımız da açıldı. Hal-hazırda oktyabr ayının 31-nəcək Embabutda bütün mağazalardan istədiyiniz mebelləri topdan satış qiymətinə alacaqsınız. Baxın, əgər mebelin topdan satış qiyməti, məsəl üçün, 1000 manatdırsa, onu tükana gətirib 1600-ə, 1500-ə, 1800-ə qoyurlar. Topdan satış qiyməti bütün mebelləri indidən alın qızlarımız üçün cehizdir və çatdırılma, quraşdırılma var. Əsasdır ki, o da 126-ya zəng vurum. Sizə bütün məlumatları deyəcəyik və mağazalarımızda 57 mağazanın 57-sində də faizsiz kredit kampaniyamız davam edir. Bütün cehizi alın, hesablayır, məsəl üçün bir yerdə 3-4 min edir. Onu böləcəyir və faizsiz kreditlə hissə-hissə toydan sonra da ödəməyə başlayacaqsınız. Dünyanın bir çox tanınmış brendləri ilə əməkdaşlıq edən Kyle Gəlinlik studiyasında sizin ən yadda qalan gününüzdə sizə yardımcı olacaq. Süleyman Vəzirov 22-də Xətai metrosunun çıxışında yerləşən bizim bu böyük dükanımızda ən özəlliyi odur ki, gəlinlik paltarlarını icarəyə götürdüyünüz zaman gözəllik studiyası VIP-də saç və makyajınız sizə toy günü hədiyə olacaq. 055-224-33-33. Növbəti sponsorumuz Uşaq Stenyəndir. Biz təşəkkürümüzü ona bildiririk ki, çünki Uşaq Stenyənin yuyucu tozları, şampunları, maya sabunları, gelləri, hovuz üçün köpükləri, bədən üçün südləri, kosmetik yağları, eyni zamanda qab yumaq üçün gel və digər təmizlik vasitələri sizin evladınızın sağlam böyüməsində ən böyük yardımcı və vasitəçidir. Biləsiniz ki, bütün marketlərdən və apteklərdən Uşaq Stenyənin məhsullarını əldə edə bilərsiniz.
Evrolüks'e mən təşəkkürümü bildirmək istəyirəm ki, uzun illərdə Azərbaycan xalqına çox keyfiyyətli məişət texnikalarını təqdim edirlər. Hal-hazırda oktyabr ayının sonuna da məişət texnikalarını 18 ay faizsiz, ilkin ödənişsiz, hissə isə ödəməklə ala bilərsiniz. Cehiz seçdiyiniz məişət əşyalarına ayda cəmi 123 manatdan başlayan qiymətlərlə əldə edəcəksiniz. Evrolüks'dan nağd alışda paketə uyğun olaraq 123 parçalıq qaşıq dəsti və 24 parça qazan dəsti sizə hədiyyə olacaq. Növbəti sponsor Xətai Estetik Klinikasında plastik estetik əməliyyatların yüksək ixtisaslı doktoru Sami Sami tərəfindən icra olunur. Klinikada rinoplastika əməliyyatı ən son metod ultrasonik üsulla həyata keçirilir. Bununla yanaşı açıq və qapalı üsulla da burun əməliyyatları da keçirilir. Bu əməliyyatlarda çəkicdən istifadə edilmədiyi üçün ağrısız, göyərtisiz, ideal buruna sahib olmaq mümkündür. 012-490-83-61 mobil telefonu 050-245-85-60. Park Boulevard'da isə həm gedib gəzəcəksiniz, həm alışveriş edəcəksiniz, həm də 50 manatlıq alışveriş etdiyinizdə, yəni onu bir günə, iki günə, üç günə yığdığınızda, sentyabrın 15-dən dekabrın 25-nə qədər daha çox qazandıran alışveriş lotereyasının siz də iştirakçısı olacaqsınız. Uduşda Mbabut'dan 3 ədəd mebel dəsti, 5 ədəd Apple iPhone telefonu, 10 ədəd velosiped və Skoda Karoq avtomobili var. Siz də gedin, olab hissə hissə oradan, nə bilim, yemək alın, nə salın, 50 matlıq yığın, gedin verin orada, bizim şöbələrimiz var ora. Lotereyada siz də şanslı qaliblərdən olun. Edirəm bütün sponsorlarımıza. Bugün isə ad günləri var. Mütləq də ki, bu ad günlərdə deyim, Hürünaz xanımın 2 yaşı tamam olur, əmisi. Elzami müəllimin qardaşı qızıdır, hə? Doğrudan təbrik edirik. Bəs əmisi Elzamindirsə, onda qardaşı qızıdır da. Ya da ki, batısı qızı olsa dayı olur onda. Bir də ki, və Azər təbrik edir. Biz təbrik edirik, böyük qız olsun inşallah. Bu günləri mənim dostum Türkan Məhmədlinin, rəhmətli qardaşının oğlu Elgünün 17 yaşı tamam olur. Onu istəyirəm nənələrinin adından təbrik edirəm. Natavan xanımın adından, bir də babası Qalib bəyin adından təbrik edirəm. Natavan xanımı çox istəyirəm, salamlarımı çatdırırım. O gün olsun, Elgünün inşallah toyun görəsiniz. Rüfətlə bizim tanıdığımız çox adam tanır, amma Cavid bəyin qızı olub. Toyunda çox müğənilə iştirak elədi. Özü də şübəlanımızdır bizim. Cavid müəllimi təbrik edirəm. Rəna o gün olsun ki, böyük qız olsun, atasının anasının fəxri olsun. İnşallah, təbriklər. Allah təala bütün hər birimizin balalarını saxlasın. Sizə də Allah evlad qismət mətləsin inşallah. Elnura xanımın köməyi ilə Allah ama ona kömək olsun ki, bu kömək olsun. Buyurun Yeganə xanım. Qumaş mod evinə Afət xanıma sonsuz təşəkkürlərimi bildirirəm. Çox sağ olun Afət xanım, qəşəng paltar. Gecən saat neçəyə qədər mənə bu libası hazırladı. Sağ olsun, var olsun. Minnətdarıq. Mayıs mənim çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Hər biriniz çox sağ olun. Sabah inşallah canlı yayımda görüşəcəyik. Buyurun. Словно
sen qəlbim ən gözəl hisslərim sən mənim bu dünya başqa aləm olar yanımda olsa sevgili yar. Əziz dostlar, hər şey daxil verilişini izləyə bilməmişsiniz. Heç bir narahatçılığa səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olun və hər şey daxildə nə baş verir, bunları evinizdə, ofisinizdə rahat izləyin.